Axır ki, 2 həftəlik ayrılıqdan sonra geri döndüm. Bizimkilər 3 günüydü Rulettenburgdaydılar. Fikirləşdim, onlar Allah bilir məni necə gözləyirlər. Amma səhv eləyirdim. General həddən artıq sərbəst görünürdü. Mənimlə saymazyana danışırdı və məni bacısının üstünə göndərdi. Aydın idi ki, onlar hardansa pul ələ keçiriblər. Hətta mənə elə gəldi ki, general üzümə baxmağa biraz vicdan əzabı çəkir. Maria Filippovanın başı əməlli başlı qarışıq idi. Mənimlə başdan soldu danışırdı. Amma pulları qəbul elədi, saydı və mənim raportuma axıracan qulaq astı. Nahara Mezenstevi, fransız cəzi və bir də hansısa ingilizi gözləyirdilər. Həmişəki kimi pul var. Əlüstü ziyafətdə olacaq. Moskvadakı kimi Polina Aleksandrovna məni görüb soruşdu ki, niyə belə gec gəldin? Cavabı gözləmədən də harasa çıxıb getdi. Şübhəsiz o bunu qəsdən elədi. Amma biz söhbətləşməliyik. Ürəyim yaman dolub. Mənə otelin 4-cü qatındakı kiçik otağı ayırdılar. Burada bilirlər ki, generalın məiyyətinə məxsusam. Hər şeydən görünür ki, onlar hər halda özlərini göstərə biliblər. Generalı hamı burada çox zəngin rus kübarlarından sayır. Hələ nahara qədər o mənə başqa tapşırıqlar arasında xırdalamaq üçün 1000 franklıq əskinas verə bilərdi. Bunları otelin kontrolunda xırdaladım. İndi ən azı bütöv bir həftəni bizə milyoncu kimi baxacaqlar. Mən Mişanı və Nadiyanı götürüb gəzməyə getmək istəyirdim. Amma piləkəndəykən generalın yanına çağırdılar. Onun ağlına mənim uşaqları hara aparacağımı öyrənməyə gəlmişdi. Bu adam qətiyyən gözlərimin içinə baxa bilmir. O bunu çox istəyirdi, amma mən hər dəfə elə diqqətlə, daha doğrusu hörmətsiz baxışlarla cavab verirdim ki, elə bil pərt olurdu. Təmtəraqlı nitqlə sözləri bir-birinin üstünə mindirə-mindirə, nəhayət, tamamilə dolaşaraq məni başa saldı ki, uşaqlarla vağzaldan uzaq yerdə parkda gəzim. Axırda o lap hirsləndi və qəfildən səsini qaldırdı. Yoxsa siz ola bilsin ki, onları vağzala, ruletkaya aparasız. Məni bağışlayın. O əlavə elədi. Bilirəm, hələ yetərincə düşüncəsiz, oynamağa güman ki, qabilsiz. Hər halda mən sizin tərbiyəçiniz deyiləm. Belə rolu öz üzərimə götürməyi də arzulamıram. Amma heç olmasa məni nüfuzdan salmamağınızı arzulamağa ixtiyarım var. Bəs axı, mənim pulum da yoxdur. Sakitcə cavab verirdim. Pulu uduzmaq üçün pulun olmalıdır. Siz pulu dərhal alarsınız. General bir qədər qızarıb dilləndi. Öz masasında qurdalandı, kitabları yoxladı, məlum oldu ki, onda mənim 120 rubla qədər pulum var. Biz necə hesablaşacağıq? O dilləndi. Talerə, 3 marklıq qədim gümüş alman pulu. Talerə çevirmək lazımdır. Gəlin 100 taler götürün, yuvarlaq hesabla. Qalanı əlbəttə batmaz, narahat olmayın. Mən sakitcə pulu götürdüm. Siz lütfən mənim sözlərimdən inciməyin. Elə dəymə düşərsiz. Əgər mən sizə irad tutdumsa, onda necə deyərlər, xəbərdar elədim. Artıq əlbəttə buna bir qədər haqqım da var. Nahardan qabaq uşaqlarla evə qayıdanda bütöv bir dəstə ilə rastlaşdım. Bizimkilər hansısa xarabalığa gedirdilər. 2 qəşəng fayton, əla atlar, və Maria Filippovna Polina ilə bir faytondaydı. Fransız cəz, ingilis və bizim general at belində. Yoldan ötənlər dayanıb tamaşa eləyirdilər. Təsir göstərmişdi. Ancaq general yaxasını qurtara bilməyəcəkdi. Hesabladım ki, gətirdiyim 4000 frankın üstünə də çox güman ələ keçirə biləcəklərini də əlavə eləyə bilsək, onların 7 yaxud 8000 frankları var. Bu da Mille Blanc üçün həddən artıq azdır. Mille Blanc anası ilə birgə bizim oteldə qalır.
Fransız ciyaz da hardasa elə buradadır. Nökərlər onu cənab qraf, anasını isə xanım qrafinya çağırırlar. Neyini? Bəlkə doğrudan da onlar komta et komtesse idilər. Mən elə belə də bilirdim ki, nahar masası arxasında yığışanda Mr. Comte məni tanımayacaq. General əlbəttə bizi tanış etməyi, yaxud heç olmasa məni ona təqdim etməyi qəti fikirləşməzdi də. Amma cənab qraf özü Rusiyada olmuşdu. Və onların Adşitl adlandırdıqları quşun necə balaca olduğunu bilir. O, bununla belə məni çox yaxşı tanıyır. Amma boynuma alım ki, mən nahara da çağrılmamış gəlmişdim. Görünür general tapşırıq verməyə yaddan çıxarmışdı. Yoxsa yəqin ki, məni stol arxasında nahar eləməyə göndərərdi. Mən öz başına gəlmişdim. Ona görə də general üzümə narazılıqla baxdı. Ürəyi yumuşaq Maria Filippovna dərhal mənə yer göstərdi. Amma Mr. Aslı ilə görüş məni xilas elədi. Özümdən aslı olmayaraq onların cəmiyyətinə məxsus oldum. Bu qəribə ingilislə mən əvvəlcə Rusiyada rastlaşmışdım. Bizimkilərin arxasınca gedəndə vaqonda üzbəyiz oturmuşduq. Sonra onunla Fransaya gedəndə nəhayət İsveçrədə qarşılaşdıq. Bu iki həftə ərzində iki dəfə. İndi isə budur. Qəfildən ona artıq Rulettenburgda rast gəldim. Ömrümdə heç zaman ondan artıq utancaq adamla üz-üzə gəlməmişdim. O sarsaqcasına utancaqdı. Əlbəttə, özü də bilir. Ona görə ki, heç də axmaq deyil. Bununla belə çox sevimli və sakit adamdı. Rusiyadakı ilk görüşümüzdə onu danışmaq zorunda qoydum. O mənə bəyan elədi ki, bu yay Nordkapdaymış və Nijegord yarmarkasında olmağı çox istəyirmiş. Bilmirəm, generalla necə tanış olub. Mənə elə gəlir ki, o Polinaya əməlli başlı vurulub. Polina içəri girəndə ingilis şəfək kimi alışıb yandı. O masa arxasında mənim onunla yanaşı oturduğuma çox şad idi. Deyəsən, artıq məni özünə yaxın dost sayırdı. Masa arxasında fransız cüyəz qeyri-adi hərəkətlər edirdi. O hamıyla etinasız, lovqa davranırdı. Moskvada isə yadımdadır. Boş-boş qırıldadırdı. O, maliyyə və rus siyasəti haqqında dəhşətli dərəcədə çox danışırdı. General ara bir əks fikirlər söyləməyə cəsarət edirdi. Amma ciddiyyətlə, yalnız öz vüqarını büsbütün itirməmək üçün. Mən qəribə ovqatdaydım. Şübhəsiz, hələ naharın yarısına can özümə adi həmişəki sualımı verməyə fürsət tapmışdım. Bu generalla vaxtımı niyə öldürürəm? Elə əvvəlcədən onlardan niyə aralanmıram? Hərdən bir Polina Aleksandrovnaya göz qoyurdum. O, mənə qəti baxmırdı. Axırı bu oldu ki, əməlicə acıqlandım. Kobudluq eləməyə qərar aldım. Hər şey ondan başladı ki, qəfildən, yersiz, filansız, ucadan, icazə istəmədən başqalarının söhbətinə qarışdım. Başlıcası fransız cəzlə danışmaq istəyirdim. Üzümü generala çevirdim. Birdən tamamilə ucadan və aydın şəkildə həm də deyəsən, onun sözünü də kəsib dedim ki, bu yay ruslara otellərin ümumi masaları arxasında nahar eləmək demək olar qətiyyən olmaz. General təəccüblü baxışlarını mənə dikdi. Əgər özünüzə hörmət edən adamsızsa, sözümə davam elədim. Onda mütləq söhüşə görə üzr istəməlisiniz. Fövqəladə təhqirlərə də dözməlisiniz. Parisdə və Reymdə, hətta İsveçrədə ümumi masalar arxasında o qədər çox palyaqcığazlar, onlara ürəyi yanan fransızcığazlar var ki, əgər yalnız siz rusuzsa, bir söz deməyə imkan yoxdur. Bunları fransızca dedim. General hirslənmək, yoxsa yalnız heyrətlənmək lazım olduğunu bilmədən, çaşqınlıq içində mənə elə baxdı ki, özümü itirdim. Mən Parisdə əvvəlcə bir polyakla sözləşdim, cavab verdim. Sonra polyaka köməyə çıxan fransız zabiti ilə. Sonra isə onlara Monsignorun qəhvəsinə necə tüpürmək istədiyimi danışanda artıq fransızların bir hissəsi mənim tərəfimə keçdi. Tüpürmək, general vüqarlı çaşqınlıqla hətta gözlərini döyə-döyə soruşdu. Fransızcəyəz məni inamsızlıqla süzürdü.
Elə beləcə cavab verdim. Belə ki, iki gün tamam əmin idim ki, bəlkə də bizim işlərimizə görə bir dəqiqəliyə Romaya yola düşmək lazım gələcək. Elə buna görə də pasportuma viza vurdurmaq üçün müqəddəs atamın Parisdəki səfirliyinin dəftərxanasına getdim. Orada məni 50 yaşlarında arıq və soyuq üzlü abadçıqaz qarşıladı və hörmətlə, amma həddən artıq quru görkəmlə qulaq asıb gözləməyə xahiş elədi. Tələssəm də əlbəttə gözləmək üçün oturdum. Arnion National-ni çıxardım və Rusiyaya qarşı çox dəhşətli söhüşlər oxumağa başladım. Arada kiminsə qonşu otaqdan Monsignorun yanından necə keçdiyini eşitdim. Mən abatımın nə cür salamlaşdığını gördüm. Ona əvvəlki xahişimlə müraciət elədim. O, daha quru görkəmlə yenə gözləməyə xahiş elədi. Biraz keçəndən sonra kimsə daha bir tanımadığım adam, hansısa Avstriyalı, iş üçün içəri girdi. Onu dinlədilər. Dərhal da yuxarı ötürdülər. Onda yaman acığım tutdu. Qalxdım. Abata yaxınlaşdım və qətiyyətlə dedim ki, Monsignor başqalarını qəbul etdiyi kimi məni də yola sala bilər. Qəfildən Abbat məndən qeyri-adi təəccüblə üz döndərdi. Sadəcə o anlaya bilmirdi ki, miskin bir rus özünü Monsignorun qonaqları ilə eyniləşdirməyə necə cəsarət eləyir. Elə bil, təhqir eləyə biləcəyindən sevinə-sevinə ən abırsız görkəmlə məni başdan ayağacan süzüb bağırdı. Doğrudan belə fikirləşirsiniz ki, Monsignor sizdən ötürü qəhvə içməkdən imtina eləyəcək. Onda mən də, amma abaddan bərk qışqırdım. Bilirsiniz nə var? Tüpürüm sizin Monsignorunuzun qəhvəsinə. Əgər elə bu dəqiqə mənim pasport məsələmi həll eləməsəz, onda onun özünün yanına gedəcəm. Necə? Kardinal onun yanında olan bir vaxtda? Abadçıyaz vəhşətlə məndən uzaqlaşaraq çığırdı. Qapıya tərəf atılıb, qollarını sinəsində çarpasladı. Özünü elə göstərdi ki, ancaq meydimin üstündən keçə bilərsən. Ona cavab verdim ki, kafir və barbaram. Bütün bu arxiyepiskoplar, kardinallar, monsinyorlar da nələr-nələr. Məndən ötürü eyni şeydir. Bir sözlə özümü elə göstərdim ki, əl çəkməyəcəm. Abad mənə sonsuz qəzəblə baxdı. Sonra pasportumu əlimdən qapdı və yuxarı apardı. Bir dəqiqədən sonra artıq pasportuma viza vurulmuşdu. Budur, bax, baxmaq istəyirsiniz? Mən pasportumu çıxarıb Roma vizasını göstərdim. Ancaq siz bunu, general yenicə başlamışdı ki, sizi özünüzü barbar və kafir adlandırmağınız xilas eləyib. Fransızcıyaz əyri-əyri gülüb qeyd elədi. Necə ola bilər ki, ruslara belə baxılsın? Onlar burada otururlar, cınqırlarını çıxarmağa cəsarət eləmirlər. Çox güman ki, rusluqdan imtina eləməyə hazırdılar. Hamıya abadla davam barəsində danışanda, ən azı Parisdə mənim otelimdə mənimlə həddən artıq diqqətli davranmağa başladılar. Ümumi masanın arxasında mənə ən düşmən münasibət bəsləyən Toskun Pan ikinci plana sürüşdü. Danışanda 2 il bundan qabaq, 12-ci ildə yalnız tüfəngini boşaltmaq üçün fransız yegerinin atəş açdığı adamı gördüm. Fransızlar hətta buna da dözdülər. Bu adam onda hələ 10 yaşlı uşaq idi. Ailəsi Moskvadan çıxıb getməyə macal tapmamışdı. Bu ola bilməz. Fransız cəhəz kükrədi. Fransız əsgəri uşağa güllə atmaz. Halbuki bu olmuşdu, cavab verdim. Bunu mənə istifada olan möhtərəm kapitan danışıb. Özüm də onun üzündəki güllə yarasını görmüşəm. Fransız uzun uzadı və tələsik danışmağa başladı. General qahmar çıxmaq istəyirdi. Amma mən ona heç olmasa, məsələn, 12-ci ildə fransızların əsiri olan general Perovskinin qeydlərindən bir parça oxumağı tövsiyə elədim. Nəhayət, Maria Filipovna söhbəti kəsməkdən ötürü nə haqdasa danışdı. General məndən çox narazı idi. Ona görə ki, biz artıq fransızla az qala qışqırmağa başlamışdıq.
Ancaq görünür mənim fransızla mübahisəm Mr. Astley'in çox xoşuna gəlmişdi. Masanın arxasından qalxıb mənə onunla bir qədər şarab içməyi təklif elədi. Axşam gözlənildiyi kimi Polina Aleksandrovna ilə 15 dəqiqə söhbət eləyə bildim. Söhbətimiz gəzintidə baş verdi. Hamı vağzalın yanındakı parka getmişdi. Polina fəvvarə ilə üzbəyiz oturacaqda əyləşdi. Nadenkanı isə yaxınlıqdakı uşaqlarla oynamağa buraxdı. Mən də Mişanı fəvvarənin yanına göndərdim. Nəhayət, biz tək qaldıq. Əvvəlcə, şübhəsiz işlər haqqında danışmağa başladıq. Mən ona cəmi cümlətanı 700 quldən verəndə Polina sadəcə hirsləndi. Əmin idi ki, mən Parisdən onun brilliantlarını girov qoyub ən azı 2000 yaxud daha artıq quldən gətirəcəm. Mənə nə olursa olsun pul gərəkdir, o dedi. O pulları əldə eləmək lazımdır, yoxsa mən sadəcə məhv oldum. Mən burada olmayanda nə ilə məşğul olduğu barədə sual eləməyə başladım. Peterburqdan iki xəbər aldıq. Əvvəlcə xəbər çıxdı ki, nənəmin vəziyyəti çox pisdir. İki gündən sonra məlum oldu ki, deyəsən artıq ölüb. Başqa heç nə. Timofey Petrovich xəbər göndərmişdi. Polina əlavə elədi. O isə dəqiq adamdır. Axırıncı qəti xəbəri gözləyirik. Beləliklə burada hamının qulağı səsdədir. Soruşdum. Əlbəttə hər şey və hamı. Düz yarım ildir. Yalnız buna ümid eləyirik. Siz də ümid eləyirsiniz? Axı mən heç onun qohumu da deyiləm. Yalnız generalın qızıyam. Amma yəqin bilirəm, o vəsiyyətnamədə məni yada salacaq. Mənə elə gəlir, sizə lap çox çatacaq. Təsdiq elədim. Hə, o məni sevirdi. Amma sizə niyə belə gəlir? Din görüm. Suala cavab verdim. Bizim markiz də bütün ailə sirlərinə bələddir. Bəs siz özünüz niyə bu haqda maraqlanırsınız? Polina mənə sərt və təkəbürlə baxıb soruşdu. Başqa cür ola bilməz. Əgər səhv eləmirəmsə, general ondan borç pul almağa macal tapıb. Siz çox düz tapmışsınız. Bəs nənəciyəs haqqında bilməsəydi pul verərdimi? Masa arxasında gördünüzmü, o nənə haqqında nəsə danışanda 3 dəfə onu nənəciyəs adlandırdı. Necə yaxın dostluq, necə yaxın münasibət. Hə, siz haqlısınız. Vəsiyyətnamədən mənə də bir şey düşdüyünü öyrənən kimi bir dəqiqədə elçi düşəcək. Siz bunu öyrənmək istəyirsiniz? Hələ indi elçi düşür. Mən elə bilirdim, o çoxdan elçi düşüb. Siz çox yaxşı bilirsiniz ki, yox. Polina incikliklə dedi. Siz bu ingilisə hardan ücrəh olmuşsunuz? O, bir dəqiqəlik sükutdan sonra soruşdu. Mən elə bilirdim ki, siz indi onun haqqında soruşacaqsınız. Ona Mr. Astley ilə yoldakı görüşlərim haqqında danışdım. O, utancaq və tez-tez vurulan adamdır. Düzün deyin, sizə aşıq olub? Hə, o mənə vurulub. Polina cavab verdi. Və doğrusu, əlbəttə o, fransızdan 10 qat varlıdır. Nədir? Fransızın doğrudan da neysə var? Buna şübhə yoxdur. Şübhə yoxdur. Onun hansısa qəsri var. Mən sizin yerinizə olsaydım, mütləq ingilisə hərək edərdim. Niyə? Polina soruşdu. Fransız yaraşıqlıdır, amma çox alçaqdır. Amma ingilis namuslu olmaqdan əlavə, üstəlik 10 dəfə artıq varlıdır. Elədir, ancaq əvəzində fransız markizdir və daha ağıllıdır. O, çox sakit halda cavab verdi. Bu doğrudurmu? Tamamilə doğrudur. Mən hələ də davam eləyirdim. Mənim suallarım Polinaya dəhşətli dərəcədə xoş gəlmirdi və görürdüm ki, o cavablarının ədası və kobudluğu ilə məni acıqlandırmaq istəyir. Bu haqda elə o saat ona dedim. Nə olsun? Sizin necə özünüzdən çıxmağınız məni doğrudan da eyləndirir. Doğrusu, yalnız bir şeyə. Sizə belə suallar verməyə, fərziyələr yürütməyə imkan verdiyimə görə əvəzini ödəməlisiniz. Mən həqiqətən də sizə belə suallar verməkdə özümü haqlı sayıram. Sakit tərzdə cavab verdim.
Məhz ona görə ki, necə istəyirsiniz əvəzini ödəməyə hazıram. Və indi öz həyatımı heç nə hesab eləmirəm. Polina qəhqəhə çəkdi. Siz mənə axırıncı dəfə Schlangenberg'də dediniz ki, elə ilk sözümdəncə baş aşağı tullanmağa hazırsınız. Oranın hündürlüyü isə 2000 futa qədərdir. Mən bu sözü nə vaxtsa yalnız ona görə dilimə gətirərəm ki, baxım görüm əvəzini necə ödəyəcəksiniz. Ona da əmin olun ki, sizə lazım olandan da artıq nifrət eləyirəm. Amma hələlik siz mənə lazımsınız. Mən sizi qorumalıyam. Polina qalxmağa başladı. O, əsəbi danışırdı. Axır vaxtlar həmişə mənimlə söhbəti kin və əsəblə. Əsil nifrətlə bitirirdi. İcazənizlə soruşum. Madam Marcella Blanc nə mənədir? O vaxtdan artıb eləməyib? Madam Marcella Blanc yəqin ki, general arvadı olacaq. Şübhəsiz, nənənin ölümü barədə şayiə təsdiq olunsa, ona görə ki, Madam Marcella Blanc da, onun anacığazı da, xala nəvəsi də, Marksiz də hamı çox yaxşı bilir ki, biz müflis olacağıq. Bəs general əməli başlı vurulub. İndi məsələ bunda deyil. Qulaq asın və yada saxlayın. Bu 700 florini götürün və oyuna girin. Mənə ruletkada nə qədər bacarırsınızsa, çox pul udun. Pul nə olur olsun, indi lazımdır mənə. O bunları deyib, Nadyankanı səslədi və vazala tərəf getdi. Orada da bizim bütün dəstəmizə qoşuldu. Mən sizə götür-qoy eləyə-eləyə, təcrübələnə-təcrübələnə ilk rastıma çıxan cığırla sola döndüm və ruletkaya getmək əmrinə tabi oldum. Qəribə işdi. Götür-qoy eləməli işim var idi. Bununla belə tamamən Polinaya olan münasibətimdən duyduğum hisslərin saf, çürük olunmasına qapıldım. Düzü burada olmadığım 2 həftə ərzində özümü indikindən, qayıtdığım gündəkindən rahat sayırdım. Baxmayaraq ki, yolda həm dəri kimi darıxır, hövlünak vurnuxurdum, həm də hətta yuxuda belə onu hər dəqiqə başı qarşımda görürdüm. Bir dəfə bu İsveçrədə baş vermişdi, vaqonda yuxuya getdim. Polina ilə ucadan danışırdım. Bununla da yanımda oturan yol yoldaşımın hamısını güdürdüm. İndi yenə də özümə sual verdim. Onu sevirəm mi? Yenə də o suala cavab verə bilmədim. Daha doğrusu, düzün desəm, mən yenə 100-cü dəfə özümə cavab verdim ki, ona nifrət eləyirəm. Bəli, onu görməyə gözüm yoxdur. Elə dəqiqələr olur ki, özdə məhz söhbətlərimizin axırında. Onu boğmaq üçün həyatımın yarısını verərdim. And içirəm. Əgər onun sinəsinə yavaş-yavaş isti bıçaq soxmaq mümkün olsaydı, əlimə ləzzətlə bıçağı götürərdim. Bununla belə bütün müqəddəslərə and olsun ki, əgər Schlangenberg-də dəbdə olduğu kimi ayaqlarının ucuna qalxıb doğrudan da mənə desəydi, aşağı atılın, elə o saat atılardım. Hətta bundan ləzzət alardım. Bunu bilirdim. İstər belə olsun, istər olmasın, amma bu məsələ çözülməli idi. Bütün bunları o çox gözəl başa düşür. Onun məndən ötürü bütün əl çatmazlığını tamamilə düzgün və aydın dərk elədiyi, mənim fantaziyalarımın həyata keçməsinin bütün mümkünsüzlüyü haqqında fikri, bu fikir əminəm ki, ona fövqəladə ləzzət verir. Yoxsa o ağıllı və ehtiyatlı ola bilərdimi? Mənə bu cür yaxınlıq, məhrəmlik göstərərdimi? Deyəsən, o hələ də mənə insan yerinə qoymadığı kölgəsinin yanında soyunan və o qədim imperatriça kimi baxırdı. Bəli, o dəfələrlə məni adam saymamışdı. Amma onun mənə tapşırığı vardı. Nə olur olsun, ruletkada udmalıydım. Fikirləşməyə vaxtım yox idi. Təcili nəyə görə və necə udmaq lazım idi? Elə hey, haqq hesab eləyən başda hansı yeni mülahizələr doğulmuşdu? Üstəlik bu 2 həftə ərzində görünür, saysız-hesabsız yeni faktlar artmışdı. Bu faktlardan hələ xəbər tutmamışdım.
Bütün bunları tapmaq, hər şeyin canını vurmaq lazımlıydı. Həm də mümkün qədər tez. Amma indi hələlik vaxt yox idi. Ruletkaya getmək lazımıydı. Boynumu alıram. Bu xoşuma gəlmirdi. Baxmayaraq qərara gəlmişdim ki, oynayacağım. Amma heç də başqaları üçün oynamağa başlamaq niyyətində deyildim. Bu hətta məni bir qədər çaşdırmışdı. Oyun zallarına da çox dilxor ovqatla girdim. Mənə orada ilk baxışdan heç nə xoş gəlmədi. Bütün dünyanın və daha çox bizim rus qəzetlərinin felyetonlarındakı bu yaltaqlığa dözə bilmirəm. O qəzetlərdə demək olar, hər yaz felyetonçular iki şey barədə söhbət açırlar. Birincisi, Reyn üzərindəki şəhərlərin oyun zallarındakı dəbdəbə bolluğundan. İkincisi, güya masaların üstündə yığılan qızıltıqlarından. Axı, buna görə onlara pul vermirlər ki, elə belə sadəcə təmənnasız yarınmaq ucbatından söhbət açırlar. Bu uçuq sökü zallarda heç bir cah-çalal yoxdur. Qızılsa nəinki masaların üstündə tıl vurulur, əksinə nadir hallarda azacıq olur. Əlbəttə nə baxsa mövsüm davam eləyəndə qəfildən qəribə bir adam ya ingilis ya da bu yay olduğu kimi asiyalı türk peyda olur və birdən biri uduzur, yaxud çoxlu puludur. Qalanlarsa elə hey xırda quldiyanlarla oynayırlar. Orta hesablan masanın üstündə həmişə çox az pul olur. Oyun zalında indicə ömrümdə ilk dəfə hələ bir müddət oynamağı qət eləməmişdim. Üstəlik də kütlə məni sıxırdı. Bununla belə əgər tək olsaydım, onda elə fikirləşirəm ki, tezliklə çıxıb gedərdim. Oyuna başlamazdım. Boynumu alıram. Ürəyim çırpınırdı və soyuqqanlı deyildim. Yəqin bilirdim. Çoxdan qət eləmişdim ki, Rulettenburgdan elə belə çıxıb gedməyəcəm. Mütləq taliyyimdə nəsə köklü və qəti dəyişikliklər baş verəcək. Belə lazımdır. Belə də olacaq. Bu nə qədər gülməli olsa da, özüm üçün ruletkadan çox şey gözləyirəm. Amma mənə elə gəlir, hamının qəbul elədiyi oyundan nəsə gözləməyin axmaqlıq və mənasız olması barədə mühafizəkar fikir daha gülməlidir. Nəyə görə qumar əldə eləməyin hansı üsulundan, məsələn, tutaq ki, Alverdən pisdir. O düzdür ki, yüzündən biri udur. Amma bunun mənə nə dəxli? Hər ehtimala qarşı mən əvvəlcə göz qoymağı, bu axşam heç bir şey başlamamağı qərarı aldım. Əgər bu axşam nəsə olsaydı, onda qəfildən və asanlıqla baş verəcəkdi. Elə mən də belə fərz eləyirdim. Üstəlik də oyunun özünü də öyrənmək lazımdır. Ona görə ki, ruletkanın bu cür acgözlüklə oxuduğum minlərlə təsvirinə baxmayaraq, özüm görənəcən onun quruluşundan qətiyyən bir şey anlamırdım. Birincisi, hər şey mənə o qədər natəmiz, nəsə əxlaqi cəhətdən ayıb və çirkin görünürdü ki, heç də oyun masalarını dövrəyə alan bu onlarla, yüzlərlə acgöz, narahat adamlardan danışmıram. Mən tezliklə və daha çox udma arzusunda qətiyyən natəmiz bir şey görmürəm. Kiminsə, axı az-az oynayırlar bəraitinə, daha pis ona görə ki, xırda tamahdır. Cavabı verən bir gömbul, harın, moralistin fikri mənə həmişə çox axmaq görünürdü. Düzdür, xırda tamah və iri tamah hamısı eyni deyil. Bu, proporsional məsələdir. Rothschild üçün xırda olan şey məndən ötürü çox dəbdəbəli, asan duduşa və qazanca qalandasa, adamlar təkcə qumarda yox, elə hər yerdə də ancaq bir şeylə məşğuldular. Bir-birindən nəsə qapışdırırlar, yaxud tuturlar. Ümumiyyətlə, asan qazanc və gəlir murdardı mı? Bu ayrı məsələdir. Amma mən burada onu həll eləmirəm. Belə ki, özüm də uduş arzusuyla həddən artıq alışıb yanıram. Ən yaxşısı odur ki, adamlar bir-birindən utanıb çəkinmirlər. Əksinə, açıq, səmimi hərəkətlər eləyirlər. Öz-özünü aldatmağın nə əhəmiyyəti var axı? Ən mənasız və xeyirsiz məşğuliyyətdir. İlk baxışda bu qumar əclaflarının masalarının başına yığışmasındakı o məşğul olduqlarına hörmət və
ciddiyyət və hətta ehtiram xüsusilə çirkin hərəkət idi. Bax, buna görə də burada hansı oyunun pis tərzdə adlandığı və hansının abırlı adamdan ötürü yol verilən olduğu kəskin fərqləndirilib. İki oyun var. Biri gentleman oyunu, digəri isə playboy oyunu. Tamahkar oyun, hər cür yaramazların oyunu. Burada bu ciddi şəkildə fərqləndirilib və həmin fərqlər mahiyyətcə necə alçaqlıqdır. Gentleman məsələn 5 yaxud 10 luidor. Nadir hallarda daha çox qoya bilər. Burası da var ki, əgər çox varlıdırsa 1000 frank da qoya bilər. Amma məhz bu oyun üçün, yalnız bir əyləncə üçün, məhz uduş yaxud uduzmuş prosesinə baxmaq üçün. Bununla belə uduşun özü ilə qətiyyən maraqlanmamalı idi. O udub, məsələn, ucadan gülə bilər, ətrafındakilardan kiməsə öz iradını bildirə, hətta yenə pul qoya bilər və yenə pulu iki qat artıra bilər. Ancaq yalnız maraq üçün, udmaq naminə, plebey arzusundan yox. Bir sözlə, bütün bu oyun masalarına, ruletkalara və 30-40'lara yalnız onun zövq alması üçün düzəldilmiş əyləncə kimi baxmalıdır. Əsası tamahdan və tələdən qoyulmasına, qurulmasına hətta heç şübhələnməməlidir. Əgər ona, məsələn, elə görünsəydi ki, bütün qalan oyuncular da Gulden üzərində əsən bütün bu yaramazlar da elə onun özü kimi varlılar, gentlemanlərdir, yalnız təkcə əyləncəyə və marağa görə oynayardılar. Hətta çox-çox pis olmazdı. Bu həqiqəti tamamilə bilmək, adamlara günahsız nəzər salmaq, hətta fövqəladə kübarcasına olardı. Mən bir çox anacığazların bakirə və zərif 15-16 yaşlı misləri və öz qızlarını irəli necə itələdiklərini, onlara bir neçə qızıl verib necə oynamaq lazım gəldiyini, necə öyrəndiklərini görürdüm. Xanım udurdu, yaxud uduzurdu. Mütləq gülümsünürdü. Çox razı halda uzaqlaşırdı. Bizim general ləyaqət və vüqarla masaya yaxınlaşdı. Nökər ona stol vermək üçün az qala irəli atılmışdı. Amma o xidmətçiyə fikir vermədi. Uzun uzadı, cibindən kisəsini çıxardı. Bunları qaraya qoydu və uddu. O uduşu götürmədi. Onu masanın üzərinə qoydu. Yenə qara çıxardı. O, bu dəfə də pulları götürmədi və üçüncü dəfə də 1200 frank itirdi. General təbəssümlə qırağa çəkildi. Mətanətini qoruyub saxladı. Əmin idim ki, qəlbindən qara qanlar axır. Əgər banka qoyulan pul 2 yaxud 3 dəfə artıq olardısa, o, mətanətini saxlaya bilməzdi. Həyəcanını bir özə verərdi. Bununla belə bir fransız mənim yanıma nəşə ilə. Hər cür həyəcansız, filansız əvvəlcə uddu, sonrasa 30 min franka qədər uduzdu. Əsl gentleman, əgər bütün var yoxunu uduzsa da, həyəcanlanmamalıdır. Pul gentlemanlikdən o qədər aşağı olmalıdır ki, demək olar onun qayğısını çəkməyə dəyməsin. Əlbəttə, bu yaramazların bütün bu şəraitin iyrəncliyini tamamilə eyninə almamaq daha kübar sayağıdır. Amma bəzən əks fənddə, məsələn, bütün bu yaramazları gözlük arxasında da olsa sezmək, qiymətləndirmək də az kübar sayağı deyil. Lakin bütün bu kütləni, bütün bu iyrəncliyi bir növ əyləncə, gentleman oyunları üçün düzəldilmiş tamaşa kimi qəbul eləməkdən başqa bir şey deyil. Özünüz bu kütlənin arasına soxula, amma hamıya büsbütün inamla baxa bilərsiniz ki, əslində siz özünüz müşahidəçisiniz və doğrudan da qətiyyən onun tərkibinə daxil deyilsiniz. Bununla belə yenə də çox diqqətlə müşahidə etmək lazım gəlmir. Bu, artıq yenə də gentleman sayağı olmayacaq. Ona görə ki, hər halda bu mənzərə böyük, olduqca diqqətli müşahidəyə dəymir. Doğrudan da gentleman üçün həddən artıq diqqətli müşahidəyə layiq olan tamaşalar azdır. Bununla yanaşı şəxsən mənə elə gəldi ki, bütün bunlar da xüsusilə yalnız təkcə müşahidə üçün gəlməyən, özünü də səmimi qəlbdən, vicdanla bütün bu yaramazlara aid edən kəs üçün həddən artıq diqqətli müşahidəyə dəyər. Mənim
Ən gizli əxlaqi etiqadlarıma gələndə isə, həqiqi mülahizələrimdə onlara əlbəttə yer yoxdur. Qoy doğrudan da belə olsun. Vicdanımı təmiz çıxarmaq, axır vaxtlar ərzində hərəkətlərimi və fikirlərimi hansı olur olsun əxlaqi ölçüyə hesablamaq məndən ötürü nəsə dəhşətli dərəcədə xoşa gəlməz iş idi. Məni başqa şey idarə edirdi. Yaramaz doğrudan da çox iyrənc oynayır. Mən hətta o fikirdən də uzaq deyiləm ki, burada masanın yanında çoxlu ən adi oğurluqlar baş verir. Masaların başında və ayağında oturan, banklara nəzarət edən, uduşları verən xidmətçilərin işi həddən artıq çoxdur. Üstəlik də yaramazlar, bunların çox hissəsi fransızlardır. Yeri gəlmişkən, mən heç də burada qumarı təsvir etməkdən ötürü müşahidə aparıb göz qoymuram. Gələcəkdə özümü necə aparmağı bilməkdən ötürü özüm üçün uyğunlaşıram. Mən gördüm ki, məsələn, kiminsə əlinin masanın arxasından uzanıb sizin uduzduğunuzu götürməsindən adi bir şey yoxdur. Mübahisə başlayır. Tez-tez səs-küy düşür. Buyur, itaətlə sübut elə. Şahidlər axtarıb tapır ki, uduş sənindir. Əvvəlcə bütün bu şeylər məndən ötürü cəfəngiyat idi. Yalnız bir tər başa düşürdüm və fərqləndirirdim ki, pullar saya, tək və cütə rəngə görə qoyulur. Bu axşam Polina Aleksandrovnanın pullarından 100 gulden oynamağa qət elədim. Oyuna özümdən ötürü girməməyim barədə fikir əl-ayağımı soyudurdu. Duyğu həddən artıq xoşa gəlməz idi. Ondan canımı mümkün qədər tez qurtarmaq istəyirdim. Mənə elə gəlirdi ki, Polina üçün başlamaqla öz xoşbəxtliyimə xələl gətirmirəm. Bəyəm, elə həmin saat möfhumata yoluxmadan qumar masasına toxunmaq olmaz? Ondan başladım ki, 5 Friedrichsdor, daha doğrusu 50 güldən çıxarıb cüt rəqəmə qoydum. Çarx fırlandı, 13 çıxdı. Mən uduzdum. Yalnız bir dəhər əl çəkmək, çıxıb getmək üçün qəribə xəstə duyğuyla qırmızıya daha 5 Friedrichsdor qoydum. Qırmızı çıxdı. 40 Friedrichsdor alıb bundan nə çıxaracağımı bilmədən 12 orta rəqəmə 20 Friedrichsdor qoydum. Mənə 3 qat artıq pul verdilər. Beləliklə 10 Friedrichsdorumdan qəfildən 80 Friedrichsdor yarandı. Hansısa qeyri-adi, qəribə duyğudan halım elə pisləşdi ki, çıxıb getməyə qərar aldım. Mənə elə gəldi ki, əgər özümü oynasaydım, heç də belə oynamazdım. Amma 80 Friedrichsdorun hamısını bir dəfə də cüt rəqəmə qoydum. Bu dəfə 4 çıxdı. Mənə daha 80 Friedrichsdor saydılar və 160 Friedrichsdorun bütün qalığını götürüb Polina Aleksandrovanı axtarmağa getdim. Onlar hələ də hardasa parkda gəzişirdilər. Onunla yalnız şam yeməyi arxasında görüşə bildim. Bu dəfə fransız yox idi və general açıldı. Söz arası o, məni qumar masası arxasında görməyə arzulamadığını qeyd eləmək lazım bildi. Onun fikrincə, əgər mən təsadüfən həddən artıq uduzsam, bu onun nüfuzdan salar. Əgər çox uduzsam belə, onda da nüfuzdan düşəcəyəm. Vüqarlı əlavə elədi. Əlbəttə sizin hərəkətlərinizi yönətmək hüququm yoxdur, amma özünüz razılaşın ki, burada o adəti üzrə fikrini yarımçıq qoydu. Mən quru tərzdə ona dedim ki, çox az pulum var. Buna görə də əgər oynasam belə, həddən artıq gözə çarpacaq dərəcədə ucuza bilərəm. Yuxarı öz otağıma gələndə, mən quru tərzdə dedim ki, çox az pulum var. Buna görə də əgər oynasam belə, həddən artıq gözə çarpacaq qədər uduza bilərəm. Yuxarı, öz otağıma gələndə Polinaya uduş məbləğini verə bildim. Ona dedim ki, gələn həftə artıq ondan ötürü oynamayacağam. Niyə axı? O, həyəcanla soruşdu. Ona görə ki, özüm üçün oynamaq istəyirəm. Ona təəccüblə baxıb cavab verdim. Bu isə mane olur. Ruletkanın yeganə çıxış və nicat yolunuz olduğunu belə qətiyyətlə əmin olmaqda davam edirsiniz. O, istehsayla soruşdu. Yenə çox ciddi tərzdə cavab verdim ki, hə, mütləq udacağıma inanma gələndəsə, bu, qoy gülməli olsun, razıyam. Amma məni rahat bıraxsınlar.
Polina Aleksandrovna təkid edirdi ki, bugünkü oduşunu onunla mütləq yar bölməliyəm və bundan sonra da həmin şərtlə oynamaq təklifi irəli sürüb 80 Friedrichsdörünü mənə verdi. Mən oduşun yarısından qətiyyətlə və bir dəfəli boyun qaçırdım. Elan elədim ki, başqaları üçün bunu istəmədiyimə görə yox. Mütləq uduzacağım üçün oynaya bilmərəm. O, amma bu nə qədər axmaq olsa da, mən özüm bir rulətə ümid bəsləyirəm. O, fikirli-fikirli dilləndi. Elə buna görə də mütləq mənimlə birgə yarı-bayarıya oynamağa davam eləməlisiniz. Və şübhəsiz ki, oynayacaqsınız. Dərhal da etirazlarımın davamına qulaq asmadan məndən aralandı. Amma dünəndən də bütün günü o oyun barədə mənimlə bir kəlmə də danışmadı. Həm də ümumiyyətlə dünə mənimlə söhbət eləməkdən qaçırdı. Mənimlə əvvəlki münasibət tərzi dəyişməmişdi. Görüşlər zamanı müraciətdə elə həmin büsbütün saymaz yanalıq, hətta nəsə ikrah və nifrət vardı. Ümumiyyətlə o məndən iyrəndiyini gizlətmək istəmirdi. Mən bunu görürəm. Buna baxmayaraq, ona nədən ötürüsə lazım olduğumu, məni nə üçünsə qoruduğunu da gizlətmir. Aramızda nəsə qəribə, bir çox cəhətdən məndən ötürü anlaşılmaz, onun qürurunu, hamıya təkəbbür göstərdiyini təsəvvür eləsəm də, bir münasibət yaranıb. Bilir ki, məsələn, onun dərəcəsini sevirəm. Hətta mənə ehtirasın barədə maniyəsiz, qadağasız danışmağa cazı verməkdən başqa nifrətini mənə bildirməyi nə eləsə ifadə edə bilməzdi. Deməli, belə çıxır, sənin hisslərini o qədər mənasız sayıram ki, mənimlə nə haqda danışmağının və mənə hansı hissi bəsləməyinin məndən ötürü qətiyyən fərqi yoxdur. Öz şəxsi işləri barədə o mənimlə heç vaxt tam səmimi olmamışdı. Bu da az imiş kimi, onun mənə qarşı saymazlığında, məsələn, bax, bu cür incəliklər vardı. O bilir, tutaq ki, onun həyatının hansı hadisələri, yaxud onu bərk rahatsız eləyən nəsə mənə məlumdur. Hətta əgər məni kölə yaxud buyruq qulu kimi bir təhər öz məqsədlər üçün istifadə eləmək lazımdırsa, özü mənə o hadisələrdən danışacaq. Amma həmişə düz buyruq qulu kimi istifadə olunan adamın bilməsi lazım olan qədər danışacaq. Və əgər mənə üstəlik hadisələrin bütöv bir bağı məlumdursa, əgər elə onun əzabından, rahatsızlıqlarından necə əzab çəkdiyimi, rahatsız olduğumu özü də görürsə, onda baxmayaraq ki, tez-tez məni təkcə baş ağrıdan yox, hətta təhlükəli tapşırıqlar üçün istifadə eləyir. Ona görə də fikrimcə mənimlə səmimi olmağa borcludur. Heç zaman məni öz dosyana səmimiyyəti ilə sakitləşdirməyə layiq ola bilməyəcək. Bir də ki, mənim də rahatsız olduğum onun qayğılarından, uğursuzluqlarından, bəlkə də özümdən 3 qat artıq qayğılandığım, əzab çəkdiyim barədə hisslərimə fikir verməyə dəyərmi? Mən hələ 3 həftə qabaq onun ruletkada oynamaq niyyəti haqqında bilirdim. O hətta qabaqcadan məni xəbərdar eləmişdi ki, onun yerinə oynamalıyam. Çünki özünün oynaması yaxşı deyil. Sözlərinin deyilişindən elə onda başa düşdüm ki, onun sadəcə pul udmaq arzusu yox. Hansısa ciddi qayğısı var. Öz özlüyündə pul ondan ötürü nədir ki? Burada məqsəd var. Burada hansısa bu vaxtacan bilmədiyim, amma aydınlaşdıra biləcəyim bir olay var. Şübhəsiz onun məni saxladığı bu alçaldıcı və nökərçilik vəziyyətində mənə kobud birbaşa tərzdə onun özündən soruşmağa imkan verməliydilər. Çox tez-tez verirdilər əslində. Belə ki, mən ondan ötürü nökərəm. Onun gözlərində həddən artıq xırdayam. Ona görə də kobud marağımdan inciməli bir şey yoxdur. Amma məsələ burasındadır ki, o mənə sual yağdırmağa imkan verə-verə onlara cavab vermir. Bir çox hallarda o sualları heç eyninə dalmır. Bax, bizim işimiz belədir. Dünən bizə 4 gün qabaq Peterburqa göndərilən, hələ də cavabı alınmayan teleqram haqqında çox danışıldı. General görünürdü, rahatsız və fikirlidir. Söhbət əlbəttə nənə barədə gedir. Fransız da həyəcan keçirir. Dünən, məsələn, nahardan sonra onlar uzun uzadı və ciddi söhbət elədilər.
Fransızın bizim hamımızla danışıq tərzi qeyri-adi dərəcədə təkəbürlü saymaz yanaydı. Burada məhz bu atalar sözüm nasib idi. Ayağımı yer eləyim, gör sənə nə eləyərəm. O hətta Polina ilə də kobucasına saymaz yanaydı. Bununla belə vağzaldakı ümumi gəzintilərdə yaxud atla seyrə çıxmalarda, şəhər qırağına səfərlərdə məmnuniyyətlə iştirak eləyir. Mənə fransızı generalla bağlayan bəzi hadisələr çoxdan məlumdur. Rusiyada onlar birgə zavod dikmişdilər. Bilmirəm, qurduqları zavod dağıldı, yoxsa hələ də onun barəsində danışırlar. Bundan başqa, mənə təsadüfən ailə sirrinin bir hissəsi məlum olub. Fransız doğrudan da keçən il generalı xilas eləyib və vəzifəsini təhvil verərkən çatışmayan dövlət pulunu ödəmək üçün ona əski gələn 30 mini verib. Doğrudan da şübhəsiz general onun məngənəsindədir. Amma indi, məhz indi, bütün bunların hamısında baş rolu hər halda Mr. Blank oynayır. Əminəm ki, burada səhv eləmirəm. Milli Blank kimdir? Burada bizə deyirlər ki, yanında anası və böyük sərvəti olan əsl nəcabətli fransız qadındır. O da məlumdur ki, o bizim Markizlə nəsə qohumdur, amma çox uzaq qohumdur. Nəsə xalası qızıdır ya da xalası nəvəsidir. Danışırlar ki, mənim Parisə səfərməcən fransız və Milli Blank öz aralarında nəsə daha təntənəli münasibət saxlayırdılar. Elə bil ki, daha incə, nəzakətli davranırdılar. İndi isə onların dostluğu və qohumluğu nəsə kobud və az ömürlü görünür. Ola bilsin işlərimiz onlara o qədər pis görünür ki, bizimlə nəzakətli davranmağı, gizlənməyi vacib saymırlar. Mən hələ üçüncü gündən Mr. Astley'in Milli Blank və onun anacığazını necə nəzərdən keçirdiyini sezmişdim. Mənə elə gəldi ki, onları tanıyır. Mənə hətta elə gəldi ki, bizim fransızda qabaqlar Mr. Astley ilə rastlaşıb. Bununla belə Mr. Astley o qədər utancaq, həyalı, az danışandı ki, demək olar ki, etibar edəmək mümkündür. Evin sirrini bayra çıxarmaz. Hər halda fransız ona ötəri baş əyir və heç üzünə belə baxmır. Deməli, belə çıxır ki, qorxmur. Bu hələ aydındır, amma niyə Milli Blank da onun üzünə baxmır? Xüsusən ona görə ki, Markiz dünən özünü dolaşdırdı. O, ümumi söhbətdə yadımda deyil. Hansı səbəbdənsə, qəfildən dedi ki, Mr. Astley həddən artıq varlıdır. Bu haqda xəbəri var. Elə o anda Milli Blank Mr. Astley'ə baxmalı idi. Ümumiyyətlə, general rahatsızlıq içində idi. Aydındır ki, indi xalasının ölümü barədə telegram ondan ötürü hansı əhəmiyyət kəsb eləyir. Mənə Polinanın söhbətdən yayılması məqsədli göründü. Amma özüm də soyuq, etinasız görkəm aldım. Elə hey fikirləşirdim ki, diqqətimi əsasən Milli Blanka yönəldim. Yazıq general tamam məhv olmuşdu. 55 yaşında bu cür ehtirasla vurulmaq əlbəttə bədbəxtliydi. Onun üstünə də dulluğunu, uşaqlarını, tamam dağılmış malikanəsini, borclarını və nəhayət vurulmalı olduğu qadını tələb eləyin. Milli Blank öz-özlüyündə gözəldir. Amma bilmirəm, əgər desəm ki, onun qorxun siması var, məni başa düşərlərmi? Hər halda mən belə qadınlardan həmişə qorxmuşam. Onun yəqin ki, 25 yaşı var. Hündür və enli kürəkdir. Dik çiyinləri var. Boynu və sinəsi genişdir. Dərisinin rəngi qara buğdayı, sarı təhərdir. Saçının rəngi tuş kimi qaradır. Həm də o qədər çoxdur ki, iki bərbərə bəs edər. Gözləri qaradır. Gözlərinin ağı sarımtıl, baxışları həyasızdır. Dişləri dumağıdır, dodaqları həmişə boyalıdır. Ondan müşk qoxusu gəlir. Çox gözəl, zəngin, şıq, amma böyük zövqlə geyinir. Ayaqları və əlləri heyrətamizdir. Səsi boğuq, kontraltodur. Hərdən bir qəhqəhə çəkir. Bu zaman bütün dişlərini göstərər, amma adətən dinməzcə və həyasızcasına baxır. Hər halda Polinanın və Maria Filipovanın yanında da belədir.
qəribə şayədir. Maya Filipovna Rusiyaya çıxıb gedir. Mənə elə gəlir, Mila Blankın heç bir təhsili yoxdur. Bəlkə hətta ağıllı da deyil, amma buna baxmayaraq, şübhəli və bicdir. Mənə elə gəlir, hər halda onun həyatı macərasız deyil. Əgər hamısını belə desək, onda Markiz heç də onun qohumu deyil. Anasısa anaya oxşamır. Ancaq məlumat var ki, əgər getdiyimiz Berlində o, anası ilə bir neçə əməli başlı tanışlıqlar qurub. Markizin özünə gələndə isə, baxmayaraq ki, Markiz olduğuna indiyə də şübhə eləyirəm. Amma bizdəki, məsələn, Moskvadakı və Almaniyanın bəzi yerlərindəki kimi abrılı cəmiyyətlərə məxsusluğunu deyəsən şübhə altına qoya bilmərəm. Bilmirəm o, Fransada nə olan şeydir. Deyilər, onun şatosu var. Fikirləşdim ki, bu iki həftədə çox suallar axacaq, amma hələ də yəqin bilmirəm ki, Mille Blanc'la generalın arasında qəti bir söz olubmu? Ümumiyyətlə, indi hər şey bizim vəziyyətimizdən asılıdır. Daha doğrusu, generalın onlara çoxlu pul göstərib göstərməyəcəyindən asılıdır. Əgər, məsələn, xəbər yəzə ki, nənə ölməyib, onda əminən Mille Blanc dərhal ilim-ilim itər. Amma necə qeybətçi olduğum özümə də təəccüblü və gülməli görünür. Bütün bunların hamısından necə zəhləm gedir. Hər şeyi və hamını necə də məmnuniyyətlə atıb gedərdim. Amma Polinadan əl çəkə bilərəmmi? Onun ətrafı barədə casusluq etməyə bilərəmmi? Casusluq əlbəttə yaramazlıqdır. Ancaq bunun mənə nə dəxli var? Dünən və bu səhər Mr. Astley də mənə maraqlı idi. Hə, əminəm ki, o Polinaya vurulub. Sevginin təsirləndirdiyi utancaq, xəstəxal əxlaqlı adamın baxışlarının bəzən nə qədər hisslər ifadə elədiyi, həm də o adamın məhz sözləri və baxışları ilə nəsə deməkdən yaxud ifadə eləməkdən çox, əlbəttə ölüb yerə girməyə razı olduğu bir vaxtda maraqlı, gülməlidir. Mr. Astley gəzintilərdə bizimlə çox tez-tez qarşılaşır. O şübhəsiz bizə qoşulmaq arzusundan ölə-ölə şlyapasını çıxarır və yanımızdan ötüb keçir. Əgər onu dəvət eləyirlərsə, o saat imtina eləyir. İstirahat yerlərində, vağzallarda, musiqi dinləyəndə yaxud fəvarələrin qarşısında o artıq mütləq hardasa bizim skamyamızın yaxınlığında dayanır. Harda olsa, parkda mı, meşədə mi yaxud Schlangenberg-də yalnız gözlərini qaldırmaq, ətrafa baxmaq bəhs eləyir ki, yaxın cığırda ya da kolluğun o tərəfində Mr. Astley'in bir əzası görünsün. Mənə elə gəlir, o mənimlə xüsusi danışmaq üçün girəvə axtarır. Bugün səhər qarşılaşdıq və bir-birimizə bir-iki söz atdıq. Hələ salam deməmiş o sözünü belə başladı. Mən belə qadınlar çox görmüşəm. Mademoiselle Blanc kimi qadınları. O mənalı-mənalı mənə baxıb sustu. Bununla nə demək istəyirdi, bilmirəm. Çünki mənim bu nə deməkdir? Sualma gülüb başını bic-bic tərpətdi və əlavə elədi. Heç elə belə. Polina çiçəkləri çox sevir? Bilmirəm. Heç bilmirəm, cavab verdim. Necə? Siz bunu da bilmirsiniz? Gülə-gülə təkrar elədim. Bu ağlıma xüsusi bir fikir salır. O başını tərpətdi və yoluna davam elədi. Bu zaman görkəmindən razılıq yağırdı. Biz onunla çox pis fransız dilində danışırıq. Bugün gülməli, yaramaz, sarsaq günü idi. İndi gecə saat 11-dir. Öz hücrəmdə oturub xatırlayıram. Hər şey ondan başladı ki, səhər Polina Aleksandrovna üçün oynamaq məqsədi ilə ruletkaya getmək məcburiyyətində qaldım. Mən onun bütün 160 Friedrichsdörünü götürdüm, amma iki şərtlə. Birincisi, mən yarısını oynamaq istəmirəm. Daha dəqiq desəm, əgər udussam, özümü heç nə götürməyəcəm. İkincisi, axşam, əgər udsam, özümü heç nə götürməyəcəm. İkincisi, axşam Polina mənə aydınlaşdıracaq ki, udmaq ona məhz nədən ötürü belə lazımdır və məhz nə qədər udmaq lazımdır. Mən hər halda bunun sadəcə puldan ötürü gərək olduğunu təsəvvür eləyə bilmirdim. Burada görünür, pul gərəkdir. Hansısa xüsusi məqsəd üçün mümkün qədər tez lazımdır.
O, aydınlaşdırmağa söz verdi və mən yola düşdüm. Oyun zallarında dəhşətli basırıq var idi. Onlar nə qədər həyatsızdılar. Necə də ac gözdülər. Mən ortaya soxulub, düz nəzarətçinin yanında durdum. Sonra 2 və 3 pul qoya-qoya cəsarətsizcəsinə oyunu sınaqdan keçirməyə başladım. Bununla belə müşahidə eləyə-eləyə sezirdim. Mənə elə gəldi ki, öz-özlüyündə haqq hesabın az əhəmiyyəti var. Heç də bir çox oyuncuların verdikləri diqqətə layiq deyil. Onlar qraflara bölünmüş kağızlarda otururdular. Zərbələri qeyd edirlər, hesablayırlar, şansları üzə çıxarırlar, güvənirlər, nəhayət pul qoyurlar və tamamilə elə bizim kimi, haqq hesabsız oynayan sadə adamlar kimi. Amma buna baxmayaraq bir nəticə çıxardım. Bu nəticə mənə elə gəlir düzdür. Doğrudan da təsadüfi şanslar müddətində heç sistemdə olmasa, bununla belə hansı qayda var? Bu da əlbəttə çox qəribədir. Məsələn, olur ki, 12 orta rəqəmdən sonra 12 axırıncı rəqəm gəlir. Zərbə tutaq ki, 2 dəfə bu son 12 rəqəmin üzərinə düşüb. Yenə 12 orta rəqəmə keçir. Dalbadal 3-4 dəfə orta rəqəmləri vurur. Yenidən son 12 rəqəmin üzərinə atlayır. Orada 2 dəfədən sonra birinciliyə keçir. Birincini bir dəfə vurur, təzədən orta rəqəmlərə 3 zərbə ilə qayıdır. Saat yarım yaxud 2 saat ərzində beləcə davam edir. 1-3 və 2. Bu çox maraqlıdır. Bəzən gün yaxud səhər belə keçir. Məsələn, qırmızı qara əlavəz olunur və əksinə. Demək olar, hər cür qaydasız filansız, dəqiqə başı ilə dəyişir. Dalbadal 2 yaxud 3 zərbədən artıq qırmızının ya da qaranın üzərinə düşmür. Sonrakı günsə yaxud sonrakı axşam dalbadal yalnız qırmızı olur. Məsələn, olur ki, 22 dəfədən artıq dalbadal o çıxır. Müəyyən vaxt ərzində, məsələn, bütöv gün ərzində beləcə dəyişmədən davam edir. Mənə bu barədə oyun masalarının yanında bütün səhəri dayanan, amma özü bir dəfə də pul qoymayan Mr. Asley çox şeylər izah elədi. Mənə gələndəsə büsbütün və çox tezliklə uduzdum. Dərhal birbaşa cüt rəqəmə 20 Friedrichsdor qoydum. Uddum və beləliklə 2 yaxud 3 dəfə yenə uddum. Mənə elə gəlir ki, 5 dəqiqəyə çən vaxt ərzində əlimə 400 Friedrichsdorə qədər pul gəldi. Buradaca aralanmalıydım. Amma içimdə hansısa qəribə duyğu yaranmışdı. Taliyyəyə anlaşılmaz meydan oxuma. Bir növ onu çimdiləmək, dilimi göstərmək arzusu peydə olmuşdu. Mən icazə verilən ən böyük məbləğ 4000 quldən qoydum və uduzdum. Sonra qızışıb olan qalanımın hamısını çıxardım. Elə həmin rəqəmə qoydum. Yenə uduzdum. Ardından gicələnmiş kimi masadan aralandım. Hətta mən nə olduğunu belə başa düşmürdüm. Uduzmağım barədə Balina Aleksandrovnaya nahardan azca qabaq elan elədim. O vaxta qədər elə hey parkda vurnuxurdum. Naharda eyni ilə 3 gün bundan əvvəl olduğu kimi yenə həyəcanlı durumdaydım. Fransız Mille Blanc bu dəfə də bizimlə nahar edirdi. Sən demə, Mille Blanc səhər oyun zallarındaymış. Mənim qəhrəmanlığımı da görürmüş. Bu dəfə o, mənimlə nəsə diqqətlə söhbətləşdi. Fransız birbaşa və sadəcə soruşdu ki, doğrudanmı mən öz pullarımı uduzmuşam? Mənə elə gəlir, o Palinadan şübhələnir. Bir sözlə burada nəsə var. Mən o saat yalan danışdım. Dedim ki, öz pullarımdır. General hədsiz təəccüblənmişdi. Mən bu qədər pulu hardan almışam? İzah elədim ki, 10 Friedrichsdördən başladım. 6 yaxud 7 zərbə yarısını dalbadal vurdu. 5 yaxud 6 min quldənə qədər qazandım, sonra hamısını 2 zərbədən buraxdım. Bütün bunlar əlbəttə ağla sığmaz idi. İzah eləyə-eləyə Polinaya baxdım, amma onun sifətindən heç nəyət eləyə bilmədim. Bununla belə o mənə yalan danışmağa imkan verdi. Sözümü çevirmədi. Bundan belə nəticə çıxardım ki, elə yalan danışmalıydım.
onun üçün oynadığımı gizlətməliydim. Hər halda özüm barədə fikirləşirdim. O mənə izahat verməyə borcluydu. Biraz bundan qabaq mənə bəzi şeyləri açmağa söz vermişdi. Fikirləşdim ki, general bəzi iradlar eləyəcək. Amma o susurdu. Bununla belə onun sifətində həyəcan və rahatsızlıq duydum. Bəlkə də belə qəfil bir vəziyyətdə 15 dəqiqə ərzində mənim kimi öz xeyrini bilməyən axmağın əlindən bu cür samballı sərvət yığınının gəlib getməsini eşitmək sadəcə ondan ötürü ağır idi. Şübhələnirəm ki, dünən axşam onun fransızla hansısa qızğın mübahisəsi olub. Onlar nəsə üstörtülü bir şey haqqında uzun-uzadı hərarətlə danışırdılar. Fransız elə bil nədənsə işsizlənmiş halda getdi. Bugün səhər tezdənsə yenidən generalın yanına gəldi. Həm də yəqin ki, dünənki söhbəti davam etdirməkdən ötürü. Fransız mənim uduzmağım haqqında deyilənlərə qulaq asıb, istehzayla hətta acıqla qeyd elədi ki, dərakəli olmaq lazım idi. Bilmirəm niyə əlavə elədi ki, ruslar çox oynasalar da nəyəsə qabil deyillər. Mənim fikrimcə, ruletka elə yalnız ruslar üçün yaranıb, dedim və fransız sözlərimə nifrətlə gülümsünəndə də ona söylədim ki, hər halda əlbəttə həqiqət mənim tərəfimdədir. Ona görə ki, oyuncu kimi ruslar haqqında danışanda onları tərifləməkdən daha artıq söyürəm. Elə bu səbəbdən də mənə inanmaq olar. Axı siz fikrinizdə nəyə əsaslanırsınız? Fransız soruşdu. Səxavətli kəslərin sorğu-sualı və qərb adamının ləyaqətinin tarixən az qala kapitalın əldə edilməsinin başlıca müddəası olmasını. Ruslarsa təkcə kapitalı əldə eləməyə qabil deyillər, həm də onu bir təhər əbəs yerə necə gəldi sərf eləyirlər. Buna baxmayaraq biz ruslara da pul lazımdır, əlavə elədim. Nəticə itibarilə biz belə, məsələn, ruletka kimi 2 saat ərzində zəhmət çəkmədən, qəfildən varlanmaq mümkün olan üsullara çox şad və çox meyilliyik. Bu bizim izzəti nəfsimizi çox oxşuyur. Elə əbəs yerə, zəhmətsiz oynadığımıza görə də uduzuruq. Bu müəyyən qədər ədalətlidir. Fransız özlüyündən razı halda qeyd elədi. Yox, bu ədalətli deyil. Öz vətəniniz haqqında belə fikir söyləmək sizdən ötürü ayıbdır. General ciddiyyətlə və vüqarla dilləndi. Əfədərsiz, ona cavab verdim. Axı, düzdür, hələ heç nə məlum deyil. Ruslar bir yavrçıdır, yoxsa halal zəhmətlə sərbət yığmağın alman üsulu? Bu nə yaramaz fikirdir? General səsləndi. Necə də rus fikiridir? Fransız dilləndi. Mən güldüm. Onları acıqlandırmağı həddən artıq istəyirdim. Mən alman bütünə baş əməkdənsə, bütün həyatımı qırğız çadırında köçəri kimi yaşamağı daha çox istəyirdim, qışqırdım. Hansı bütə? General artıq acıqlanmağa başlayaraq bağırdı. Sərbət yığmağın alman üsuluna. Mən bura uzun müddətə gəlmişəm, amma buna baxmayaraq, hər halda burada sezdiklərim, sınaqdan keçirdiklərim mənim tatar mənşəyimi hiddətləndirir. Allah haqqı belə səxavətli adamları istəmirəm. Mən burada dünən 10 vers ətrafı dolaşa bildim. Hə, düppədüz eynən əxlaq dərsi verən şəkilli alman kitabçalarında olduğu kimidir. Buranın hər yerində, hər evdə özlərinin faterləri var. Dəhşətli dərəcədə səxavətli və qeyri-adi dərəcədə doğrucul. Həm də elə doğruculdular ki, onlara yaxınlaşmaq belə qorxuludur. Yaxınlaşmağa qorxduğum doğrucul adamlardan zəhləm gedir. Hə, hər bu cür faterin ailəsi və onların hamısı axşamlar ucadan ibrətamiz kitablar oxuyurlar. Evlərin üzərində cökə və palıd ağacları xışıldayır. Günəşin qrubu, evin damında leylək və hər şey qeyri-adi dərəcədə poetik riqqət doğurandı. Acınıza gəlməsin, general. İcazə verin, mən daha təsirli şeylər danışım. Mən özüm rəhmətli atamın da cökə ağacının altında, baxçada, axşamlar ucadan mənə və anama bu cür kitablar oxuduğunu xatırlayıram. Hə, bütün buradakı bu cür faterin tam köləliyində və itaətində olan ailələr sayaq. Hamı öküz tək işləyir. Hamı cuhud təki pul yığır. Tutaq ki, pater artıq nə qədərsə quldan toplayıb. Böyük oğluna ümid eləyir. Yəqin ki, ona torpaqcığazını vermək istəyir. Buna görə də qızlarına cehiz vermirlər. Onlar da qarayıb qalırlar.
Elə bunun üçün də kiçik oğlanlarını köləliyə ya da ki, saldatlığa satırlar. Pulu evdəki kapitala qatırlar. Düzdür, bu burada baş verir. Mən soruq sual eləmişim. Bütün bunlar başqa şeydən yox. Namuslu, həddən artıq namuslu olmaqdan törüyür. O qədər namusludular, satılmış kiçik oğul da inanır ki, onu başqa şeyə görə yox, namuslu olduqlar üçün satıblar. Qurbanın özü onu qurban verdiklərinə görə sevinirsə, bu artıq idealdır. Və sonra nə olacaq? Olacaq ki, böyük oğula da asan deyil. Onun orada Amelhin kimi ürəkdən vurulduğu biri var. Amma evlənmək olmaz. Ona görə ki, hələ yetərincə quldan toplanmayıb. Onlar da abırla və səmimi qəlbdən gözləyirlər. Təbəssümlə qurban gedirlər. Amelhin isə artıq yanaqları sağlanıb quruyub gedir. Nəhayət 20 ildən sonra sərvət artıb. Quldan namuslu və səxavətlə yığılıb. Fater 40 yaşlı böyük oğluna 35 yaşlı Amelhinə xeyir dua verir. Bu zaman ağlayır, əxlaq dərsi verir və ölür. Böyük oğlunun özü səxavətli Faterə çevrilir və yenə eyni əhvalat başlayır. Təxminən 50 yaxud 100 ildən sonra birinci Faterin oğlu artıq doğrudan da böyük kapital topluyor və öz oğluna verir. O da öz oğluna, o da öz oğluna ötürür. 5-6 nəsildən sonra Baron Rothschild'in özü ya da Hoppe və Komp yaxud şeytan bilir kim çıxır. Hə, möhtəşəm mənzərə deyilmiş. 100 illi yaxud 200 illi irsi əmək, dözüm, namusluluq, xarakter, mətanət, haqq, hesab, evin damında leylək. Artıq nə istəyirsiniz? Axı bundan oca heç nə yoxdur. Onların özləri də bu nöqtədən dünyanı və günahkarları mühakimə, daha doğrusu azacıq özlərinə oxşamayanları edam eləyirlər. Hə, bax, məsələ nədədir? Mən daha yaxşısı Rus ayağı dava salmaq yaxud ruletkada müflis olmaq istəyirəm. Mənə pul özüm üçün lazımdır. Özümü büsbütün nə ilə isə kapitala gərəkli və əlavə hesab etmirəm. Bilirəm ki, həddən artıq səhv buraxdım. Amma qoy elə belə olsun. Mənim inamım belədir. Bilmirəm, sizin dediyinizdə həqiqət çoxdur mu? General fikirli-fikirli qeyd elədi. Amma yəqin bilirəm ki, siz dözülməz dərəcədə şit oyuna başlayıbsınız. Sizə yalnız bircə damcı özünüzü unutmağa imkan verərlər. Adəti üzrə o sözünü axıracan demədi. Əgər bizim general nə haqdasa adi gündəlik söhbətindən heç olmasa bir damcı vacib şeylər barədə danışmağa başlayırdısa, sözünü heç zaman bitirmirdi. Fransız azca gözlərini bərəldib, etinasızlıqla qulaq asırdı. O mənim danışdığımdan demək olar heç nə anlamadı. Polina qəribə özündən razı etinasızlıqla baxırdı. Elə görünürdü ki, o bu dəfə təkcə mən dediklərimi yox, masa arxasında deyilənlərin də heç birini eşitmədi. O, qeyri-adi dərəcədə fikirli idi. Amma süfrənin arxasından qalxan kimi özünü gəzintidə müşahidə etməyi mənə tapışırdı. Biz uşaqları götürüb parka, fəvvarənin yanına yollandıq. Mən xüsusilə əsəbi vəziyyətdə olduğumdan o vaxt yersiz, axmaq və kobud sual verdim. Niyə bizim Markisti, Griye, Fransızcəs indi harasa çıxanda onu nəyinki müşahidə eləmir, hətta günlərdə danışdırmır? Ona görə ki, əclafdır. O mənə qəribə tərzdə cavab verdi. Hələ heç zaman ondan De Griye haqqında belərək eşitməmişdim və bu əsəbliyi anlamaqda qorxub sustum. Bəs fikir verirsinizmi ki, o bugün generalla düz demirdi? Siz məsələnin nə yerdə olduğunu bilmək istəyirsiniz. Polina quru, əsəbi tərzə cavab verdi. Bilirsinizmi ki, general büsbütün onun girovudur. Bütün malikanəsi onundur. Əgər nənəsi ölməsə, fransız dərhal girovu olanın bütün mülklərinə sahib çıxacaq. Bəs həqiqətən bu doğrudurmu ki, o büsbütün girovdur? Mən eşitmişdim, amma büsbütün girov olduğunu qəti əmin deyildim. Onda necə ola bilər? Ha, onda əlvida, Mille Blanc, dedim. O zaman o general arvadı olmayacaq. Bir şey bilirsinizmi ki, mənə elə gəlir, general elə vurulub ki, əgər Mille Blanc onu atsa,
doğrudan da intihar eləyəcək. Onun yaşında belə vurulmaq təhlükəlidir. Mənim özümə də elə gəlir ki, başına nəyisə gələcək. Polina Aleksandrovna fikirli-fikirli dilləndi. Bu necə də gözəldir. Mən qışqırdım. Onun yalnız pula görə ərə getməsini bundan kobud açıb göstərmək olmaz. Burada hətta abr həya da gözlənilmir. Tamamilə təmtəraqsız baş verir. Möcüzədir. Nənəyə gəldiyi də isə telegramı telegram dalıyca göndərmək və öldü mü deyə soruşmaq daha gülməli və iyrəncdir. Hə? Bu necədir? Bunların hamısı cəfəngiyyatdır. O sözümü kəsib iyrənə-iyrənə dedi. Mən bunun əksinə bu cür çox şən əhval ruhiyyədə olmağınıza təəccüblənirəm. Siz nəyə sevinirsiniz? Bəyən mənim pullarımı uduzduğunuza? Niyə pullar mənə uduzmağa verirdiniz? Mən sizə dedim ki, başqaları illah da sizin üçün oynaya bilmərəm. Mənə nə əmr eləsəniz, qulaq asaram, amma nəticəsi məndən asılı deyil. Mən axı xəbərdarlıq elədim ki, heç nə çıxmayacaq. Deyin, siz bu qədər pul itirdiyinizdən çox mu fikir çəkirsiniz? Bu qədər pul nəyinizə lazımdır? Bu suallar nəyə lazımdır? Axı siz özünüz mənə aydınlaşdırmağa söz verdiniz. Qulaq asın. Mən tamamilə əminəm ki, nə vaxtsa özüm üçün oynamağa başlasam, onda udacağım. O zaman sizə nə qədər lazımdır, məndən götürün. O, üz gözünü nifrətlə idi. Mənə acığınız tutmasın, davam elədim. Belə təklifə görə sizin qarşınızda, daha doğrusu sizin gözünüzdə çox dəyərsiz olduğum, məndən hətta pul da qəbul edə bilmədiyiniz fikrinə o qədər inanıram ki, siz mənim hədiyəmdən inciməməlisiniz. Axı, həm də sizin pullarınızı uduzmuşam. O mənə cəld nəzər saldı. Əsəbi və kinayəli danışdığımı sezib, təzədən söhbəti kəsdi. Mənim vəziyyətimdə sizdən ötürü maraqlı bir şey yoxdur. Əgər bilmək istəyirsinizsə, mən sadəcə borcluyam. Pulu borc götürmüşəm, onları qaytarmaq istəyirəm. Məndə burada oyun masasında mütləq udacağım barədə qəribə fikir var idi. Bu fikir məndə niyə yaranmışdı, anlamıram, amma o fikrə inanırdım. Kim bilir, bəlkə ona görə inanırdım ki, götür-qoy eləyəndə mənim başqa heç bir şansım qalmırdı. Yaxud da ona görə ki, udmaq belə həddən artıq lazım idi. Bu, düb-bədüz boğulan saman çöpündən yapışmaq kimidir. Özünüz razılaşın ki, saman çöpünü ağac budağına doxşatmazdı. Polina təəccübləndi. Necə yəni? Soruşdu. Siz özünüz elə bir şeyə ümid edirsiniz ki, İki həftə qabaq özünüz mənə bir dəfə uzun uzadı burada ruletkada uduşa əmin olduğunuz barədə danışdınız. Məni inandırmağa çalışdınız ki, sizə dəli kimi baxmayım. Yoxsa onda zarafat eləyirdiniz. Amma yadımdadır. Elə ciddi danışırdınız ki, heç cür zarafat saymaq olmazdı. Bu doğrudur, fikirli-fikirli cavab verdim. Mən indiyəcən tam əminəm ki, udacağım. Hətta sizə etiraf eləyirəm ki, İndi məni bir suala gətirib çıxartdınız. Niyə məhz bugünkü qeyri-ciddi biabırçı uduzmağım məndə heç bir şübhə yeri qoymadı? Hər halda tamamilə əminəm ki, özüm üçün azca oynamağa başlayan kimi mütləq udacağım. Axı siz niyə belə yəqin inan bəsləyirsiniz? Əgər bilmək istəyirsinizsə, bilmirəm. Yalnız onu bilirəm ki, udmalıyam. Bu da yeganə çıxış yolumdur. Bax, bəlkə də elə buna görə mənə elə gəlir ki, mütləq udmalıyam. Belə çıxır ki, əgər ağla gəlməz dərəcədə əminsizsə, sizə də həddən artıq lazımdır. Girov barədə qorxuram ki, siz şübhə edirsiniz. Məncə ciddi ehtiyacı duymaq iqtidarındayam mı? Bunun mənə dəxli yoxdur. Polina sakitcə və laqeydcəsinə cavab verdi. Əgər istəyirsinizsə, hə, sizə nəyinsə ciddi əzab verdiyinə şübhə eləyirəm. Siz əzab çəkə bilərsiniz, amma ciddi əzab çəkə bilməzsiniz. Siz intizamsız, formalaşmamış adamsınız. Pul nəyinizə lazımdır? Onda sizin mənə təqdim elədiyiniz bütün dəlil sübutlarda ciddi bir şey tapmadım. Yeri gəlmişkən, sözünü kəsdim.
Deyirdiniz ki, borcu qaytarmalısınız. Yaxşı, deməli borc, yoxsa fransıza qaytarmalısınız. Bu nə suallardı? Siz bugün xüsusilə kəskin danışırsınız, yoxsa doğrudan da keyflisiniz? Bilirsiniz ki, mən özümə hər şey danışmağı rəva görürəm. Bəzən də çox açıq şəkildə soruşuram, təkrar edirəm. Mən sizin kölənizəm. Kölələrsə utanmırlar və kölə təhqir eləyə bilməz. Bütün bunlar cəfəngiyyatdır. Mən sizin bu kölə nəzəriyyənizə dözə bilmirəm. Yadınızda saxlayın ki, mən sizin köləniz olmağı arzuladığıma görə öz köləliyim barədə danışmıram. Əksinə, sadəcə məndən tamamilə aslı olmayan fakt haqqında danışdığım kimi danışıram. Düzünü deyin, pul sizə nədən ötürü lazımdır? Bunu bilmək nəyinizə gərəkdir axı? Necə istəyirsiniz? O cavab verdi və vüqarla başını əstirdi. Kölə nəzəriyyəsinə dözmürsünüz, amma köləlik tələb edirsiniz. Cavab verməli və mülahizə yürütməməli. Yaxşı, qoy belə olsun. Pul nəyinizə lazımdır, soruşursunuz. Necə yəni, nəyə? Pul və salam. Başa düşürəm, amma onu arzulayanda belə dəliliyə qapılmaq olmaz axı. Axı, siz də qəzəb faciətinə çatdırırsınız. Burada nəsə hansı xüsusi məqsəd var? Əyri-üyrü danışmayın. Mən belə istəyirəm. O elə bil hiddətlənməyə başlayırdı. Belə ürəkdən sorğu-sual eləməsi həddən artıq xoşuma gəldi. Şübhəsiz məqsəd var, dedim. Amma hansı məqsədin olduğunu izah eləyə bilmərəm. Pula sizin üçün də kölə yox, başqa adam olacağımdan başqa üçün. Necə yəni? Siz buna necə nail olacaqsınız? Necə nail olacam? Necə? Hətta sizin mənə köləyə baxan təki yox. Başqa cür baxmağınıza necə nail olacağımı da başa düşmürsünüz? Hə? Bax elə bunu da. Bu cür heyrətləri, çaşqınlıqları da istəmirəm. Deyirdiniz ki, sizə bu köləlik zövq verir. Mən özüm də belə fikirləşirdim. Siz belə fikirləşirdiniz. Anlaşılmaz qəribə ləzzətlə qışqırdım. Sizin bu cür sadəlövlüyünüz necə gözəldir. Yaxşı. Hə, mənə sizin köləniz olmaq ləzzət eləyir. Axmaqlamanın və yaramazlığın son dərəcəsində ləzzət var. Var. Sayıqlamaqda davam eləyirdim. Şeytan bilir, bəlkə o ləzzət ürəyə dəyəndə və bir parça ət qopardan qırmancda da var. Amma mən bəlkə digər ləzzətləri də sınaqdan keçirmək istəyirəm. General nə vaxtdan bəri sizin yanınızda stol arxasında ildə 700 rubla öyüd nəsihət verir? Ola bilsin ki, hələ o pulları ondan ala da bilməyəm. Marquez Segre-yə qaşlarını qaldırıb məni süzür. Eyni zamanda da görmür. Mən söz tərəfimdən ola bilsin ki, yanınızda Marquez Segre-yanın burnundan tutmağı ehtirasla arzulayıram. Südəmər uşağın nitqidir. Hər cür vəziyyətdə özünü ləyaqətlə aparmaq olar. Əgər burada mübarizə varsa, onda bu mübarizə ucaldır. Əksinə alçaltmır. Tamam şablondur. Yalnız siz fərz eləyirsiniz ki, mən bəlkə də özümü ləyaqətlə aparmaq bacarmıram. Daha doğrusu belə çıxır, həm də ləyaqətli adamam. Amma özümü ləyaqətlə aparmağı bacarmıram. Siz başa düşürsünüzmü ki, bu cür ola bilər? Bəli, ruslar belədir. Həm də bilirsiniz niyə? Ona görə ki, ruslar özlərinə yaxşı forma axtarmaq üçün həddən artıq zəngin, hər tərəfdə istedada malikdirlər. Burada məsələ formadadır. Bizim rusların böyük bir qismi elə zəngin istedada malikdir ki, amma yaxşı forma üçün dahilik lazımdır. Hə, dahili isə axı tez-tez baş vermir. Ona görə ki, ümumiyyətlə nadir hallarda olur. Yalnız fransızlarda və eyni zamanda bəzi başqa avropalılarda bu forma elə yaxşı müəyyənləşib ki, fövqəladə ləyaqətli adam kimi görünmək, ən ləyaqətli adam olmaq mümkündür. Onlarda formanın bu qədər əhəmiyyət kəsb eləməsi də onlandır. Fransız təhqirə, əsil ürəkdən gələn təhqirə dözə bilir. Üz gözünü turşutmur, amma burnuna vurulan çırtmaya heç cür dözmür.
Ona görə ki, bu qəbul olunmuş, əbədiləşdirilmiş ədəb formalarının pozulmasıdır. Bizim xanımlar fransızlara bu qədər alçalırlar. Çünki onların forması yaxşıdır. Məncə bununla belə heç bir formada yoxdur. Yalnız xoruz var. Amma bunu başa düşə bilmərəm. Mən qadın deyiləm. Ola bilər xoruzlar da yaxşıdırlar. Hə, ümumiyyətlə ağ yalan danışdım. Siz də məni saxlamırsınız. Mənim sözümü tez-tez kəsin. Sizinlə danışanda hər şeyi demək istəyirəm. Mən hər cür formaları itirirəm, amma heç bir ləyaqətə də malik deyiləm. Bunu sizə bəyan edirəm. Hətta hansısa ləyaqətin dərdini də çəkmirəm. İndi mənim içimdə hər şey dayanıb. Siz özünüz bilirsiniz ki, bu nəyə görədir? Mənim beynimdə bircə insani fikir də yoxdur. Axı artıq çoxdan nə dünyada, nə Rusiyada, nə burada nələr baş verdiyini bilmirəm. Bax, Dresdenə getdim. Dresdenin necə olduğunu xatırlamıram. Siz özünüz bilirsiniz ki, uduzmuşam. Belə ki, mənim heç bir ümidim yoxdur. Sizin gözünüzdə də heçəm. Ona görə də birbaşa deyirəm. Yalnız sizi yerdə görürəm. Qalanlarının da sizə dəxli yoxdur. Sizi nəyə görə sevdiyimi də bilmirəm. Bilirsinizmi ki, ola bilsin heç də yaxşı deyilsiniz. Təsəvvür edin ki, hətta sizin, hətta sifətinizin yaxşı olub olmadığını bilmirəm. Qəlbiniz yəqin ki, yaxşı deyil. Ağlınız nanəcibdir. Çox güman ki, belədir. Ola bilər, elə mənim nəcibliyimə inanmadığınıza görə də məni pulla almağa ümid edirsiniz. Polina dedi. Nə vaxt sizi pulla ələ almağa ümid eləmişəm? Mən qışqırdım. Siz sarsaqlayırsınız. İpinizi də itirmisiniz. Əgər məni ələ almasaz, onda hörmətimi pula satın almaq istəyirsiniz. Yox, axı heç də belə deyil. Sizə dedim ki, izah eləməkdə çətinlik çəkirəm. Siz mənə əzirsiniz. Mənim cəfəngiyyatıma acığınız tutmasın. Bilirsinizmi, məndən nəyə görə incimək olmaz? Mən sadəcə... mən dəliyəm. Amma özünüz bilərsiniz. İncirsiniz inciyin. Mən yuxarıda, hücrəmdə yadıma salmağa, yalnız sizin paltarınızın xışılısını eşitməyə bəndəm ki, əl-ayağımı gəmirim. Axı, nəyə görə mənə acığınız tutur? Özümü kölə adlandırmağıma görəmi? İstifadə eləyin mənim köləliyimdən. İstifadə eləyin. Bilirsinizmi ki, nə vaxtsa özümü öldürərəm? Ona görə öldürərəm ki, sevgimi soyuya, yaxud qıskanaram, elə belə sadəcə öldürərəm. Çünki hərdən bir sizi yemək istəyirəm. Gülürsüz. Heç də gülmürəm. O qəzəblə dinləndi. Mən sizə susmağı əmr eləyirəm. O hiddətdən güclə nəfəsini dərib ara verdi. Allah haqqı mən bilmirəm. Balina öz-özlüyündə yaxşı idi ya yox. Amma həmişə onun mənim qarşımda belə davranmağına baxmağı sevirdim. Ona görə də tez-tez onu hiddətləndirmək mənə ləzzət eləyirdi. Bəlkə də bunu sezmişdi. Qəsdən acıqlanırdı. Mən bunu ona dedim. Necə murdarçılıqdır? O, irənə-irənə səsləndi. Mənim vecimə deyil. Davam elədim. Hələ onu da bilirsinizmi ki, bizə ikilikdə gəzmək təhlükəlidir. Mən dəfələrlə sizi vurmaq, eybəcər hala salmaq, boğmaq istəmişəm. Nə fikirləşirsiniz? İş o həddə çatmaz? Siz məni qızdırmaya salacaqsınız. Mən qalmaqaldan mı, yoxsa sizin qəzəbinizdən mi qorxacağım? Axı, qəzəbiniz məndən ötürü nədir ki? Mən sizi ümitsizcəsini sevirəm. Bilirəm ki, bundan sonra 1000 dəfə artıq sevəcəyəm. Əgər sizin nə vaxtsa öldürsəm, axı, özümü də öldürmək lazım gələcək. Amma bu dözünə zavrını sizsiz duymaq üçün sizi mümkün qədər uzun müddət öldürməyəcəm. İnanılmaz bir şey bilirsinizmi? Mən sizi gündən günə daha artıq sevirəm. Bu isə demək olar mümkün deyil. Bundan sonra da fatalist olmayım mı? Yadınızdadır, Şlangen Dark'da olduğunuz üçüncü günü sizin gülüşünüzə səbəb olan bir söz pıçıldadım. Bir kəlmə deyin, bu uçuruma atılım. Əgər o kəlməni desəydiniz, mən onda atılardım. Bəyəm inanmırsınız ki, atılardım. Bu nə axmaq boşboğazlıqdır, o qışqırdı.
Söhbətimin ağlı yaxud əhəmiyyətsiz olub-olmaması mənim vecimə də deyil, qışqırdım. Bilirəm ki, sizin yanınızda danışmalıyam. Danışmalıyam, sadəcə danışmalıyam. Ona görə də danışıram. Sizin yanınızda bütün qürurumu itirirəm. Heç nə eynimə deyil. Sizi Şlangenberqdə uçuruma atılmağa məcbur eləmək nəyimə lazımdır? O quru tərzdə və nəsə xüsusi incikliklə dedi. Bu məndən ötürü tamamilə faydasızdır. Çox gözəl, qışqırdım. Siz məni əzmək üçün bu gözəl faydasızdır sözünü qəsdən dediniz. Mən sizin hər sözünüzü görürəm. Faydasızdır, deyirsiniz. Amma zövq həmişə faydalıdır axı. Vəhşi, hüdudsuz hakimiyyətsə, lap milçəyin üzərində də olsa bir zövqdür. İnsan təbiətən qəddardır. Zülümkar olmağı sevir. Siz belə olmağı dəhşətli dərəcədə sevirsiniz. Yadımdadır, o məni nəsə xüsusi diqqətlə nəzərdən keçirirdi. Ola bilsin ki, onda sifətim bütün qeyri-ciddi və axmaq duyğularımı ifadə edirdi. İndi xatırlayıram ki, söhbət doğrudan da demək olar, sözbəsöz mənim burada təsvir elədiyim kimi gedirdi. Gözlərim qan çəkmişdi, dodaqlarımın kənarında köpüy yığılmışdı. Şlangenberq məsələsində isə hətta indi də şərəfimə and içirəm. Əgər o zaman mənə aşağı atılmağı əmr eləsəydi, atılardım. Yox, niyə ki, mən sizə inanıram, o dilləndi. Amma bu sözləri yalnız özünün hərdən bir söyləməyi bacardığı, elə nifrət və kinayə ilə, elə yekəxanalıqla dedi ki, Allah haqqı, həmin dəqiqələrdə mən onu öldürə bilərdim. O risk eləyirdi. Bu barədə də yalan danışmadığımı ona dedim. Siz qorxaq deyilsiniz? Qəfildən məndən soruşdu. Bilmirəm, bəlkə də qorxaqam. Bilmirəm. Bu haqda çoxdan da fikirləşməmişəm. Əgər mən sizə desəm bu adamı öldür, onu öldürərsiniz? Kimi? Mən kimi istəsəm? Fransızı? Sual verməyin, cavab verin. Mən kimi göstərsəm? Bilmək istəyirəm, bayaq ciddi mi deyirdiniz ya yox? O cavabı elə qəti və səbirsizliklə gözləyirdi ki, nəsə mənə qəribə gəldi. Nəhayət, din görüm, burada nə baş verir axı? Qışqırdım. Nədir, məndən qorxursuz yoxsa? Mən özüm buradakı qarma qarşılıqları görürəm. Siz bu iblisə, Blanka, ehtirasa, mübtəla olmuş, müflisləşmiş və ağlını itirmiş adamın qızlığısız. Sonrasa bu fransız sizə öz sirli təsiri ilə bax, indi də mənə bu cür ciddi sual verirsiniz. Ən azı xəbərim olsun, yoxsa işə qarışıb nəsə eləyərəm. Yaxud məni səmimiyyətə layiq görməkdən utanırsınız bəyəm. Siz məndən utana bilərsiniz? Sizinlə heç də o haqda danışmıram. Sizə sual vermişəm, cavab gözləyirəm. Şübhəsiz ki, öldürərəm. Qışqırdım. Bircə kimisə öldürməyi əmr eləyin, amma bəyəm bunu bacararsınız? Bəyəm bunu əmr eləməyi? Bəs nə fikirləşirsiniz? Sizə rəhmim gələcək? Əmr eləyərəm. Özümdə qıraqda qalaram. Buna dözərsizmi? Yoxsa sizlik deyil? Əlbəttə, əmrə görə öldürəcəksiniz də. Sonrası sizi göndərməyə cəsarət elədiyimə görə məni də öldürməyə gələcəksiniz. Bu sözləri işidəndə elə bil nəsə beynimə vurdu. Əlbəttə, onda da onun sualını yarı zarafat məni cinləndirmək üçün verdiyini zənn eləyirdim. Amma hər halda həddən artıq ciddi danışırdı. Bununla belə heyrətləndim ki, o niyə belə dedi? Güya mənim üzərimdə hansısa hüquqa malikdir. Mənim üzərimdəki bu hökmranlığa razılaşıb. Açıq-aşkar deyir ki, ölümə get, mən isə kənarda qalacağım. Bu sözlərdə nəsə həyasız, çılpaq bir şey vardı və məncə həddən artıq dözülməz idi. Bəs necə olsun? Bundan sonra mənə necə baxacaq? Bu artıq köləlik və heçlik həddini keçdi. Bütün söhbətimiz nə qədər axmaq, nə qədər ağla gəlməz olsa da, ürəyim çırpınırdı. Qəfildən qəhqəhə çəkdi. Biz orada oynaşan uşaqlarla üzbəyüz, ekipajların dayandığı və adamların vağzalın qırağındakı xiyabana düşdüyü həmin yerdə oturacaqda eləşmişdik. O köbut baronessanı görürsüz, o səsləndi.
Baronessa Vurmerhelmdir. Üçcə gündür ki gəlib. Ərini görürsüz, uzunduraz, arıq, əlində əl ağacı olan Prusiyalını. Yadınızdadır, o üçüncü gün bizə necə diqqətlə baxırdı. Bu dəqiqə durun, Baronessaya yaxınlaşın, şləpasını çıxarın, ona fransızca bir söz deyin. Nəyə görə? Siz and içdiniz ki, Schlangenberg'dən atılardınız. Sonra and içdiniz ki, əmr eləsəm öldürməyə hazırsınız. Bütün bu qətillərin, faciələrin əvəzində mən yalnız gülmək istəyirəm. Sorğu sualsız qalxın. Bu baronun sizə əl ağacılı necə vuracağına baxmaq istəyirəm. Siz mən təhrik edirsiniz. Elə bilirsiniz ki, gelmərəm. Hə, təhrik edirəm. Tərpənin. Mən elə bunu istəyirəm. İcazənizlə gedirəm. Bu vəhşi fantaziya olsa da gedirəm. Ancaq görün nə deyirəm. Generalın başına xoşa gəlməz bir şey gəlməsin. O da sizin qanınızın qaraltmasın. Allah haqqı, mən özüm barədə əl-ayağa düşmürəm. Sizdən, həm də generaldan ötürü narahat oluram. Qadını təhqir eləmək nə fantaziya idi belə? Yox, göründüyü kimi siz olsa-olsa boşboğazsız. O nifrətlə dilləndi. Sizin gözləriniz elə əvvəldən qan çəkib. Burası da var ki, bəlkə də naharda çox şərab içmişsiniz. Bəyəm, mən özüm bilmirəm ki, bu həm axmaqlıq, həm də yaramazlıqdır, həm də generalın acı tutar. Mən sadəcə gülmək istəyirəm. Yalnız onu istəyirəm. Bəs salam. Qadını niyə təhqir eləyəsiz axı? Uzaqbaşı sizi əl ağacı ilə vuracaqlar. Mən döndüm və dinməzcə onun tapşırığını yerinə yetirməyə getdim. Əlbəttə, bu axmaqlıq idi. Əlbəttə, boyun qaçıra bilməzdim. Amma Baronessaya yaxınlaşmağa başlayanda yadımdadır. Elə bir mənim özümü nəsə qızışdırırdı. Məhz məktəbli sayığı qızışdırırdı. Həm də dəhşətli dərəcədə. Kefli kimi qızışmışdım. Budur artıq o axmaq söhbətdən iki gün keçib. Nə qədər qışqırıq, səsküy, dedikodu, takkatuk, hamısına da mənim səbəb olduğum nə qədər qarışıqlıq, çəkişmə, axmaqlıq və yaramazlıqdır. Amma bununla belə hərdən bir hər şey gülməli gəlir. Ən azı mənə. Görəsən nə baş verir? Doğrudan da azğın vəziyyətdə olub-olmadığım, yaxud sadəcə yoluma azdığım, əl-ayağımı bağlayana can ağlıma gələni eləməyim barədə özümə hesabat verməyi bacarmıram. Bəzən mənə elə gəlir ki, hələ uşaqlıqdan, heç məktəb skamyasından belə uzaqlaşmamışam. Sadəcə özümü köbud məktəbli kimi aparıram. Bu, Polinanın günahıdır. Bunların hamısı Polinanın günahıdır. Bəlkə o olmasaydı, məktəbli köbudluğu da baş verməzdi. Kim bilir, bəlkə də mən bütün bunları ümitsizlikdən, bununla belə bu cür fikirləşmək nə qədər axmaqlıq olsa da elə buna görə eləyirəm. Başa düşmürəm. Başa düşmürəm ki, onda yaxşı nə var? Axı, başqalarının da ağlını başından çıxarır. Uca boylu, qədqamətli, ancaq çox incədir. Mənə elə gəlir ondan büsbütün bir düyün vurmaq, yaxud 12 qatlamaq olar. Ayaqlarının pəncəsi ensiz və uzundur. Adama əzab verir. Məhz əzab verir. Saçları sarıya çalır. Gözləri əsil pişik gözləridir. Amma o gözlərlə necə qürurla yekəxana baxmağı bacarır. 4 ay bundan qabaq mən yenicə gələndə o bir dəfə axşam zalda De Greya ilə uzun və qızğın söhbət edirdi. Ona elə baxırdı ki. Sonra yatmaq üçün otağıma keçəndə ağlıma gətirdim ki, o De Greya'ya şillə vurub. Lap indicə vurub. Qarşısında durub ona baxır. Bax, elə həmin axşam mən onu sevdim. Yaxşısı budur, işə keçək. Mən cığırlı xiyabana indim. Xiyabanın ortasında dayanıb və baronla Baronessanı gözlədim. 5 addım məsafə qalanda şləpamı çıxarıb təzim elədim. Yadımdadır, Baronessa açıq boz rəngli, büzməli gen paltarda idi. Quyruğu olan çəmbərli tuman giyinmişdi. Özü balaca, qeyri-adi dərəcədə kök idi. Dəhşətli dərəcədə qalın və sallaq buxağı vardı. Belə ki, boynu qəti görünmürdü. Sifəti tünd qırmızı idi. Gözləri xırda, acıqlı və həyatsız idi. Gedir.
Elə bil hamıya şərəf gətirir. Baron arıq, hündür idi. Sifəti Alman qaydasınca əyri idi. Minlərlə xırda qırışıqlarla örtülmüşdü. Eynək taxmışdı. 45 yaşı olardı. Ayaqları az qala sinəsindən başlayırdı. Deməli bu cinsdir. Tovuz quşu kimi qürurludur. Bir balaca yöndəmsizdir. Üzünün ifadəsində dərin zəkalılığı özünə xas tərzdə əvəz eləyən qoyun görkəmindən nəsə var. Bütün bunlar gözlərimin qabağından 3 saniyə ərzində keçdi. Mənim təzimim və əlimdəki şlyapam əvvəlcə onların diqqətini güc bəlayla cəlb elədi. Yalnız baron azacıq qaşlarını çatdı. Baronessa eləcə mənim üstümə üzüb gəlirdi. Baronessa, aydın səslə, hər sözü ayrı-ayrılıqda tələffüz eləyə-eləyə ucadan dedim. Sizin köləniz olmaqdan şərəf duyuram. Sonra təzim elədim. Şləpam başıma qoydum və nəzakətlə üzünə baxa-baxa gülümsəyərək baronun yanından keçdim. Şləpamı çıxarmağı mənə o tapşırmışdı, ancaq təzim eləməyi, məktəbli sayağı hərəkət eləməyi özümdən toqquşdurmuşdum. Şeytan bilir, məni buna nə vadar eləmişdi. Elə bir dağdan uçmuşam. Baron mənə sarı çevrildi. İncik təəccüblə qışqırdı. Yaxud daha dəqiq desək, qığıldadı. Mən dönüb ona baxanda, gülümsəməməkdə davam eləyə-eləyə, hörmətkarhanə vəziyyətdə dayandım. O görünür, heç nə başa düşmürdü. Qaşlarını PES plus ultraya qədər qaldırdı. Yəni, son həddə qədər qaldırdı. Üzü get-gedə daha artıq tutqunlaşırdı. Baronessa da mənə sarı çevrildi. O da nifrətamiz çaşqınlıqla baxdı. Ötüb keçənlər də dönüb baxmağa başladılar. Bəziləri hətta bir anlığa dayanırdılar da. Hey, baron təzdən iki qat qaqqıldadı və iki qat qəzəblə qığıldadı. Hə, mən düz onun gözlərinin içinə baxa-baxa sözləri uzatdım. Nədir, qudurmusuz? O, əl ağacını fırladıb, görünür, biraz qorxa-qorxa qışqırdı. Ola bilsin onu kostyumum karıxdırmışdı. Mən tamamilə ən abrılı cəmiyyətə məxsus olan adam kimi gözəl, hətta şıq geyinmişdim. Qəfildən Berlinlilər kimi onu uzada-uzada qışqırdım. Onlar dəqiqə başı və Yahovl ifadəsini işlədirlər. Bu zaman uzatdıqları o hərfindən bu və ya digər dərəcədə öz fikirlərinin, duyğularının müxtəlif çalarlarını ifadə üçün istifadə edirlər. Baronla Baronessa cəld döndülər. Demək olar, məndən qorxu içində qaçıb aralandılar. Cəmaatın arasından bəziləri danışırdılar. Başqaları bir şey anlamadan mənə baxırdı. Bununla belə yaxşı xatırlamıram. Mən dönüb adi addımlarla Polina Aleksandrovnaya doğru getdim. Amma onun oturduğu yerin 100 addımlığına çatmamışdım ki, gördüm qalxdı və uşaqlarla atelə sarı yollandı. Onu atelin artırmasında haqladım. Yerinə itirdim. Axmaqlıqdır. Onunla yanaşa gedə-gedə dedim. Nə olsun ki? İndi də hoqqabazlıq eləyin. O hətta üzümə də baxmadan cavab verib pilləkənlə yuxarı qalxdı. Bütün axşamı parkda keçirdim. Parkdan sonrası meşrədən ötüb hətta başqa knyazlığa da keçdim. Bir daxmada qayğınıq yedim. Pivə içdim. Bu idiliyadan ötürü məndən bir taler yarım qopardılar. Yalnız saat 11-də evə qayıtdım. O dəqiqə generalın göndərdiyi adam dalımca gəldi. Bizimkilər oteldə iki mərtəbəni tuturlar. Onların 4 otağı var. Birinci böyüdü, salonludu, royalı var. Onun böyründəki də böyük otaqdı. Generalın kabinetidir. General məni burada, kabinetin ortasında əzəmətli görkəmlə durub gözləyirdi. De Greya divanda sərilənib oturmuşdu. Hörmətli cənab, icazənizlə soruşaq. Siz nə eləmisiniz? General mənə müraciətlə sözə başladı. Arzu eləyirdim ki, general, siz birbaşa məsələyə keçəsiz, dedim. Güman ki, bir almanla bugünkü görüşüm haqqında danışmaq istəyirsiniz. Bir almanla? Bu alman baron Vurmerhel idi. Çox hörmətli şəxsi. Siz ona və baronessaya qarşı köbudluq eləmişsiniz. Heç də yox. Siz onları qorxutmusuz, hörmətli cənab, general qışqırdı. Heç də elə deyil.
Mənim qulağıma hələ Berlində hər cür sözdən artıq təkrar olunan, belə iyrənç şəkildə uzatdıqları Rahol sözü dəymişdi. Mən onlarla xiyabanda rastlaşanda bilmirəm niyə, amma qəfildən bu Rahol yadıma düşdü. Özü də məni əsəbləşdirdi. Hə, üstəlik Baronessaya bax, üçüncü dəfədir mənimlə rastlaşanda düz üstümə gəlməyə adət eləyib. Elə bil mən soxulcanım, ayağı ilə əzə bilər. Razılaşın ki, mənim də heysiyyətim ola bilər. Şlyapamı çıxardım və nəzakətlə. Sizi inandırım ki, nəzakətlə dedim. Baron çevrilib hey qışqıranda birdən özümdən çıxdım ki, Rahovul, məncə iki dəfə qışqırdım. Bir dəfə adi qaydada, ikinci dəfəsə var gücümlə, uzada-uzada. Və salam. Boynuma alıram ki, belə ağla gəlməz dərəcədə uşaq izahatına həddən artıq şad idim. Bütün bu tarixçəni mümkün qədər axmaq bir şəkildə salmağa heyrətamiz həvəsim vardı. Söhbət nə qədər davam eləyirdi, o qədər də həvəsə düşürdüm. Siz məni ələ salırsınız, nədir? General qışqırdı. O, fransıza tərəf çevrildi. Fransız izah elədi ki, mən qətiyyətlə bu hadisəyə görə üzr istəməliyəm. De Greya istizayla gülümsünüb çinlərini çəkdi. Bu fikri az-acıq da olsa ağlınıza gətirməyin. Generala qışqırdım. Mənim hərəkətim əlbəttə yaxşı hərəkət deyil. Bunu sizə çox açıqcasına etiraf edirəm. Hərəkətimə hətta axmaq, xoşa gəlməz, məktəbli sayaq da saymaq olar. Amma bundan artıq yox. Onda bilirsinizmi, general, mən günahımı tamamilə boynuma alıram. Amma burada öz gözlərimdə məni günahdan azad edən bir məsələ var. Son vaxtlar təxminən 2 hətta 3 həftədir. Mən özümü pis hiss eləyirəm. Xəstə, əsəbi, qəzəbli, fantastik vəziyyətdəyim. Bir sıra hallarda da üzərimdə nəzarəti tamamilə itirirəm. Düzdür, bəzən bir neçə dəfə qəfildən Marx de Greyə müraciət eləməyi dəhşətli dərəcədə arzulamışam. Amma hər halda adını deməyə ehtiyac yoxdur. Bəlkə də onun acığı tutacaq. Bir sözlə, xəstəliyin əlamətləridir. Bilmirəm, mən ondan üzr istəyəndə Baronessa Vurmerhelm bu vəziyyəti nəzərə alarmı? Ona görə ki, mən ondan üzr istəmək fikrindəyəm. Güman eləyirəm ki, qəbul eləməz. Üstəlik də mənə məlum olduğu qədər axır vaxtlar vəkillər, cinayətlər prosesləri zamanı öz müştərilərini, caniləri həddən artıq tez-tez təmizə çıxarmağa nail olurlar. Güya onlar cinayəti törədəndə heç nəyi xatırlamırlarmış. Güya bu belə bir xəstəlikdir. Vurub, amma deməzsənmi, heç nə yadında deyil. Təsəvvür edin, general. Təbabət onlara tərəf çıxır. Doğrudan da təsdiq eləyir ki, belə bir xəstəlik bu cür müvəqqəti ağıl qarışması olur. Həmin vaxtlarda insan demək olar, heç nə xatırlamır. Yaxud yarısını, ya da dörddə birini xatırlayır. Amma baronla baronessa köhnə nəslin adamlardır. Üstəlik, Prus Yunkeri və mülkədarlarıdır. Onlara ola bilər ki, hüquqi tibbi aləmdəki bu tərəqqi hələ məlum deyil. Ona görə də mənim izahatlarımı qəbul eləməyəcəklər. Siz necə fikirləşirsiniz, general? Bəs də cənab. General kəskin və ciddi tərzdə hiddətlə dilləndi. Bəsdir. Mən özümü bir dəfəlik sizin məktəb sayağı hərəkətlərinizdən qurtarmağa çalışıram. Siz baronun və baronessanın qarşısında üzr istəməyəcəksiniz. Sizinlə hər cür əlaqə, hətta üzr istəmək barəsində yeganə xahişiniz olsa da, onlardan ötürü həddən artıq təhqiramiz görünəcək. Baron sizin mənim ev adamım olduğunu öyrənib. Elə vağzaldaca məndən izahat istəyirdi. Etiraf edirəm ki, bir az da keçsəydi, tələbinin yerinə yetirilməsini istəyəcəkdi. Siz başa düşürsünüzmü? Məni hansı təhlükəyə məruz qoymuşsunuz? Hörmətli cənab. Mən barondan üzr istəməyə məcbur deyildim. Ona söz verdim ki, siz ləngimədən elə bugün mənim evimə məxsus olmayacaqsınız. Lütfən, general, icazənizlə ifadə elədiyimiz kimi, mənim sizin evinizə məxsus olmamağımı özünə qədər belədir.